Salam, akşamınız hayır, hoş geldiniz. Ne vaxt başlayırıq? 21:40'da başlayacağıq inşallah. Baxaq görək kimlər var? Tanış üzlər, tanış adlar var mı? Abituriyent olarak buradasınız. Lap yaxşı. Əla. Yirmi bir kırkta başlayacağız. Gözlüyorum ki diğerler de boşluk. Necəsiz? Dünənki canlıdan sonra yorğun deyilsiz. Əla olun həmişə. Enerji dolu olaq, müsbət enerjini hər kəsə ötürək ki, o enerjini də ala bilək. Həyat prinsipimiz bu olmalıdır. Mən də yaxşıyam, çox sağ olun. Enerji doluyam mən də. Hazır gelmişim. Bugün de biraz sizi yoracağım. Bəli, video izah, yəni bu canlı yaddaşda qalacaq. Elə canlı bitdikdən sonra kanalımızda paylaşılacaq. Baxa bilərsiniz. Təkrar-təkrar istədiyiniz qədər baxa bilərsiniz. Mustafa Ahmedov, hoş geldiniz. Sertifikasiya imtahanına göre 25 sual etrafında mövzuları tekrar edecek. Ben müsabiqəsi paylaşmıram. Qeyd edim ki, əvvəlki iki canlı da kanalımızda yerleştirilib, yəni baxa bilərsiniz. Birinci ve ikinciye baxın, daha sonra kanalda üçüncü de yerleştirilecek, üçüncüye de bakarsınız. Həmçinin burada da aktiv iştirak edə bilərsiniz. Çok az kaldı, 4 dakika inşallah başlayırıq. Ona qədər dərslərimiz haqqında qısaca məlumat verim. Deməli, ibtidai sinif müəllimləri üçün riyaziyyat fənnindən video dərslərlə hazırlıq mövcuddur. Adından məlumdur, video dərslərlə hazırlıq. Mövzular verilir, mövzular izah olunur. Mövzulara uyğun ev tapşırıqları müxtəlif kitablardan verilir. Namazov, Talıbov, Həlləzov, Hafiz Yaqublu bunlarda müxtəlif tapşırıqlar verilir. Onlar dənə-dənə ətraflı şəkildə hər biri izah olunur. Və təbii ki, öyrəndiyiniz mövzular üzrə sınaqlar verilir və sınaqlar da təbii ki, izah olunur. Və aktiv WhatsApp qrupumuz var. Orada da istədiyiniz qədər sual atırsınız. Biz də həmin sualları cavablandırırıq. Qeyd edim ki, digər fənlər üzrə də hazırlığımız mövcuddur. Həm əyani şəkildə, həm də onlayn şəkildə. Müraciət etmək, ətraflı məlumat toplamaq istəyirsinizsə 077 325 70 77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Həm siniflər üzrə, həm də müəllimlər üçün çoxlu hazırlığımız mövcuddur.
Və qeyd edim ki, həm siniflər üzrə, həm də müəllimlər üçün kanalımızda çoxlu video paylaşmışıq, video dərslər paylaşmışıq. Mövzunun adını yazsanız, kanalımıza daxil olub playlistlərdən axtarsanız görəcəksiniz. Sınaqlar da paylaşmışıq siniflər üzrə, həmçinin müəllimlər üçün. Baxıb-baxıb təkrar edə bilərsiniz. Yəni, çoxlu sınaqlarımız var. Mütləq kanala daxil olun, işləyin. Və bununla yanaşı qeyd edim ki, ayın 31-nə kimi sertifikasiyaya hazırlaşan müəllimlər üçün saytımızda bütün dərslər, sınaqlar pulsuzdur. Yəni, saytda qeydiyyatdan keçib həmin sınaqları işləyə bilərsiniz. Həmçinin dərslərə də ödənişsiz şəkildə baxa bilərsiniz. Bu ayın 31-nə qədər davam edəcək. Çox az qaldı, 2 dəqiqəyə başlayırıq. Qaydamız, qanunumuz nədir? Sualı paylaşıram. Siz həll edirsiniz cavabı, yəni doğru bildiyiniz cavabı yazırsınız kommentlərdə, rəylərdə və daha sonra mən sualı izah edirəm. Siz də doğru olub olmadığını yoxlayırsınız. Qaydamız budur, qanunumuz budur və diqqətimiz ancaq suallarda olur, əlavə söhbətlərdə etmirik. Başlayırıq. Bir dəqiqə qaldı. Başladıq. Mən indi ilk sualımızı açıram və siz həmin sualı tez etməyə çalışırsınız. Mütləq şəkildə diqqətli olun. Yaxşı, başladıq. Buyurun. Hansı sayta 2x2.az? 2x2.az saytına daxil olursunuz, orada qeydiyyatdan keçirsiniz. Ayın 31-nə kimi, yəni bu ayın 31-nə kimi sınaqlarımızı ödənişsiz şəkildə işləyə bilirsiniz. Artıq cavablar gəlir. Aha, D, D, E yazanlar var, C yazanlar var. Görək doğru cavabı kim yazıb? Yaxşı, müxtəlif cavablar görürəm. Cavab verənlər də çoxaldı. Başlayıram izaha görə kimlər doğru yazıb. Deyir ki, doğru fikri seçin. Baxın, bu şəkildə, kvadrata daha doğrusu, yəni belə bu şəkildə işarələdim ki, bizdə nə istəyir? Doğrunu istəyir, doğru cavabı istəyir. A bəndinə baxaq. Deyir ki, 23450 ədədində 234 onluq var. Onluq dediyi üçün tez onu yadıma salıram. Onda bir dənə sıfır olduğu üçün bu ədədin sonundan bir dənə rəqəm siləcəyik. Sildim. Deməli, bu ədəddə 2345 onluq var. 234 onluq var. Fikri doğru deyil. Üstündən xətt çəkdim. Keçirik B bəndinə. 34640 ədədində 34 yüzlük var. Yüzlük dediyi üçün tez yüzü yadıma salıram. Yüzdə 2 dənə sıfır olduğu üçün, yüzün sonunda 2 dənə sıfır olduğu üçün, biz bu ədədin sonundan sıfırların sayı qədər, yəni yüzdəki sıfırların sayı qədər rəqəm siləcəyik. 2 dənə sıfır var, 2 dənə rəqəm siləcəm. 1, 2.
Deməli, bu ədəddə 346 yüzlük var. 34 yüzlük var. Fikri səhvdir. Keçirik növbətiyə. Burada belə bir ədəd yazılıb. Yəni 1.092.345 ədədi yazılıb. Deyir, bu ədəddə yüzlüklər mərtəbə vahidlərinin sayı 300-dür. Hansı mərtəbəni soruşur? Yüzlüklər. Həmin mərtəbənin altından xətt çəkək. Təklik, onluq, yüzlük çəkdim. Yüzlük mərtəbə vahidi 100-dür. Bütün ədədlərdə yüzlük mərtəbə vahidi 100-dür. Yüzlük mərtəbə vahidlərinin sayı, əgər say deyirsə, deməli həmin mərtəbədə duran rəqəm soruşulur. Yaxşı, deməli yüzlük mərtəbə vahidlərinin sayı həmin mərtəbədə duran rəqəm, yəni 3-dür. 300 deyil, bu fikirdə səhvdir. Keçirik D bəndinə. 8765 ədədində 8-in mərtəbə qiyməti 1000-dən 8 dəfə çoxdur. Bir dəqiqə, 8 hansı mərtəbədə durub ki? Gəlin baxaq. Təklik, onluq, yüzlük, minlik. Minlik mərtəbəsində durub. Tez xatırlayaq, minlik mərtəbə vahidi 1000-dir. Minlik mərtəbə vahidlərinin sayı burada duran rəqəm, yəni 8-dir. Və minlik mərtəbə qiyməti 1000 vur 8-dir, yəni 8000-dir. Deməli, minlik mərtəbə qiyməti 8000-dir və həqiqətən də 8000, 1000-dən 8 dəfə çoxdur. Yəni, biz 1000-i 8-ə vurduqda neçəni alacaq? 8000 alacaq, yəni 8-in mərtəbə qiymətini alacaq. Doğru fikir elə D bəndidir. D yazanlara afərin. Keçək E bəndinin nə üçün səhv olduğunu müəyyənləşdirək, araşdıraq. Deyir ki, 10001 ədədində onluq mərtəbə vahidi 10 deyil. Necə yəni? Bütün ədədlərdə onluq mərtəbə vahidi 10-dur. Onluq mərtəbə vahidinin adı 10-dur. Yaxşı, həmin mərtəbənin adı 10-dur. Belə yadda saxlayırıq. Deməli, bütün ədədlərdə onluq mərtəbə vahidi 10-dur. Amma burada yazılıb 10 deyil. Xeyr, səhv fikirdir. Deməli, doğru cavab D-dir. D yazanlara hal aldır. Baxaq, görək. Aha, D-lər çoxdur. A cavabı yazan var, E yazan var. Niyə E? Niyə E? Niyə E olmalıdır? Baxın, səhvinizə xahiş edirəm. A yazan da səhvinə baxsın və doğru cavabı yadda saxlasın. Yaxşı, keçirik növbəti ikinci suala. Buyurun. Siz sağ olun, Turan Xudatlım. Əs odur ki, başa düşdünüz. Düz yazanlar sevinir. Cavabları gözləyirəm. Aha, ilk cavab gəldi. Bəndə yazan var. A yazan var. Aha. B, D. Müxtəlif cavablar gəlir. Hərə bir variant deyir. Aha. Xatırladım ki, əgər video izah xoşunuza gəlirsə, like etməyi, paylaşmağı unutmayın. Yəni, mütləq like edin, həmçinin paylaşın ki, digər şəxslər də yararlansınlar. 100% A yazan var. Görək adımı. Yaxşı, başlayıram izaha. Görək, düzgün cavab nədir? Kimlər doğru yazıb? Aha. Deyir ki, natural ədədin minlik və onluq mərtəbəsindəki rəqəmi 3 vahid artırıb, yüzlük və təklik mərtəbəsindəki rəqəmi isə 3 vahid azaltsaq, ədəd necə dəyişir? Yaxşı. Gəlin, tapaq. Bu tip tapşırıqları ümumiyyətcə həm xəyali ədədlə etmək olar, həm də ki, qayda ilə etmək olar. Qaydanı izah eləyirəm. Baxın, deyir, natural ədədin minlik və onluq mərtəbəsindəki rəqəmi 3 vahid artırıb. Bu isə diqqət edirik. Nə edirik? Artırırıq. Minlik mərtəbəsindəki rəqəmi 3 vahid artırıramsa, bu 3 dənə 1000 artımı deməkdir. Yaxşı, deməli 3 vur 1000, yəni 3000 vahid artacaq. Yaxşı mı? Üstə gəl yazdım, yəni 3000 vahid artırırıq.
mertəbəsindəki rəqəmi 3 vahid artırırıq. Deməli, 3 dənə 10 artacaq. Üstə gəl, 3 dənə 10, yəni 30 olacaq. Ümumilikdə 3030 vahid artım oldu. Yaxşı, keçirik növbəti hissəyə. Deyir ki, yüzlük və təklik mərtəbəsindəki rəqəmi isə 3 vahid azaltsaq. Yaxşı, yüzlük mərtəbəsindəki rəqəmi 3 vahid azaldıramsa, bu 3 dənə 100 azalma deməkdir. 3 dənə 100 hansı ədəddir? 300 ədəddir. Deməli, 300 vahid azalacaq. Sonra, təklik mərtəbəsindəki rəqəmi də 3 vahid azaldırıq. Təklik mərtəbəsindəki rəqəmi 3 vahid azaldırıqsa, bu 3 dənə 1 azaltma deməkdir. 3 dənə 1 nədir? 3-dür. Deməli, 3 vahid də azaldacaq. Ümumilikdə neçə vahid azaldırıq? 300 və 3. Topluyuruq, edir 300, 3 vahid azalma. Deməli, 300, 3 vahid azaldacaq. Yaxşı, baxın, üstə gəl 3030, o deməkdir ki, 3030 vahid artırırıq. Çıx 303, o deməkdir ki, 303 vahid azaldırıq. İndi əsas məsələ nədir? Burada artım olacaq, yoxsa azalma. Diqqətli olun. Baxın, gördüyünüz kimi artım azalmadan böyükdür. 3030, 303-dən böyükdür. Artım azalmadan böyük olduğu üçün, çox olduğu üçün, deməli bu ədəd mütləq artacaq. Bəs nə qədər artacaq? Tez 3030-dan çıxırsınız 303-ə. Eləyəcək 2727. Deməli, bu ədəd 2727 vahid artar. Doğru cavab A bəndidir. A yazanlara halaldır. Bəli, bəli, A yazanlara halaldır. Səhv eləyənlər də mütləq izaha baxsınlar. Ramilə Rızayevə eynən mənim izah etdiyim qaydada yazıb, əla, doğru tapmışsınız. D yazanlar var. Səhvinizə baxın. Səhvinizin harada olduğunu diqqət edin. Keçirik növbəti suala. Bir daha qeyd edirəm. Videonu like etməyi, paylaşmağı unutmayın və canlı bitdikdən sonra komentlərdə neçə düzünüzün qaldığını da yazarsınız. Yaxşı görək, kim neçəsini yazıb? Dünən yazmışdınız. Düzdür, az adam yazmışdı, amma yazmışdılar. Baxdım rəylərə. Buyurun, üçüncü sual. Asan suallardan biridir. Sadəcə diqqətli olmalıyıq. Aha, görək doğru cavab nə olacaq? İlk cavab gəldi. Özünüz doğru, yəni düzgün şəkildə fikirləşməyə çalışın. İlk cavabı görüb, növbəti cavabı yazmayın. Amma A yazır. Hələ ki, A cavablarını görürəm. Aha. Bəlkə də doğru tapmışsınız, bəlkə də səhv tapmışsınız. Mən bilmirəm hələ ki. Həll eləməliyəm, doğru cavabı tapmalıyam. B cavabı gördüm. 2 dənə B gördüm, 1 dənə E. 100% B yazıb yenə Ülviyə xanım. Yaxşı. İzaha başlayıram, görək kimlər doğru yazıb. Deyir ki, 4 müxtəlif 3 rəqəmli natural ədədin cəmi 490-dır. Bu ədədlərin ən kiçiyi, ən çox neçə olar? Mən həmişə bu tip tapşırıqları izah edəndə demişəm ki, sondakı suala diqqət edin. Ən kiçiyin ən çoxu və yaxud ən çoxun ən azı. Bu tip fikirlər soruşulursa, yəni gördüyünüz kimi ən kiçiyin ən çoxu bir-birinə zidd olandı da əks olan kiçik çox. Əks mənalıdır. Sonra çox az, əksdir. Yəni bu cür bir-birinə əks olan fikirlər sualda varsa, deməli siz bu ədədləri
bir-birinə ən yaxın götürməlisiniz. Bəs yaxşı, ən yaxın götürmək üçün mən nə etməliyəm? Ən yaxın götürmək üçün, yəni toplananları ən yaxın götürmək üçün. Siz verilən cəmi, yəni 490-ı bölməlisiniz bu ədədlərin sayına. 4 dənə ədəddən danışılır, deməli 4-ə bölməlisiniz. Bölək. 490-ı 4-ə böldükdə eləyəcək 122 və qalıq qalacaq. Qalıq neçədir? Tez 122-ni vurursunuz 4-ə, eləyir 488, 490-dan da 488-i çıxdıqda 2 qalır. Deməli, qalıq 2-dir. Yəni, burada 4 dənə 122 alındı, qalıq da 2-dir. Baxın, birinci 122, ikinci 122, üçüncü 122, dördüncü 122-nin üstünə qalığı, yəni 2-ni əlavə edirəm, eləyir 124. Yaxşı. Bu ədədlər necə ədədlərdir? Müxtəlif ədədlərdir. Müxtəlif olmalıdır. Amma baxıram ki, burada 3 dənə 122 var. Onda müxtəlif olması üçün nə edərəm? 122-dən bir vahid azaldaram, çıxaram biri. Eləyər 121. Sonra bu azaltdığım bir vahidi əlavə edərəm növbəti 122-nin üstünə. Eləyər 123. Sonra 122 və 124 qaldığı üçün, yəni fərqli ədədlər qaldığı üçün olduğu kimi saxlayaram. Ədədlər 121, 123, 122 və 124-dür. Ən kiçiyi ən çox neçədir? Burada ən kiçiyi ən çox 121-dir. Doğru cavab B bəndidir. Bəli, tələsdi. A yazanlar tələsdi. Doğru cavab B bəndidir. B yazanlar, baxın, əlasız. Qeyd edin, bunu da düz hesablayın, düz yazdınız. Bəli, A cavabları yazanlar çox imiş. Amma doğru cavab B bəndidir. Diqqətli olun. Çox az adam B yazıb. Bəli. Səhvinizə diqqət edin. Keçək növbəti dördüncü suala. Buyurun. Belə bir tənlikdir. Bu tənliyi həll etməlisiniz və tənliyin kökünün rəqəmləri cəmini tapmalısınız. Tənlikdə diqqətli olun. Nə tez həll etdiniz Fidan xanım? C yazmışsınız. C yazanlar var. D, yenə C gəldi. Burada C çıxmasın da, cavab C olmasın. C yazanlar tələsir. Bəlkə də tələsmir, hələ ki bilmirəm cavabı. B cavabı gəldi. Salih D yazıb. Hə, nə oldu? Yazın görək. C bəndi Yaəlidən gəldi. Dərs izahları dedikdə nəyi nəzərdə tutursunuz? Dayandırmırıq, yəni davamlı paylaşımlar eləyirik. Hər dəfə başqa-başqa müəllimlər eləyir. Hər dəfə eyni müəllim izah paylaşa bilmir axı. Yaxşı, izaha keçirəm.
Artıq müxtəlif cavablar gördüm. İndi mən izah eləyəcəm. Siz de görəcəksiniz ki, kimler doğru yazıb. Baxaq. Etdik. Aha. Baxın, Mötəvzənin cavabını bölüblər 8-ə, edib 636. Nədir bu? Hansı ədədi bölüblər 8-ə edib 636? Yəni bu bölünən bölən qismətdir və biz bölünəni axtarırıq. Həmişə deyirik ki, bölünəni tapanda nə etmək lazımdır? Qisməti bölənə vurmaq lazımdır. Yəni 636-nı vurmalısınız 8-ə. 636-nı da 8-ə vurduqda eləyəcək 5088. Baxın, 636-nı 8-ə vurandan sonra bu mötərizələrin kənarında heç bir əməl qalmayacaq. Siləcəksiniz və geridə qalanları yazacaqsınız. 5422 çıx. 2340 çıx, 56x çıx, 252 böl 2, üstə gəl 66, bərabərdir 5088. Mən ardıcıllıqla həll edəcəm ki, çaşmayasınız. Baxın, ilk olaraq mötərizənin cavabı tapılmalıdır. Sonra həmin cavabı bölməliyik 2-yə. Əməllərin yerinə yetirilmə ardıcıllığını hər birimiz bilirik. Əla. Deməli, burada bölmə əməli var. Bölməni yerinə yetirdikdən sonra 5422-dən çıxacağıq həmin bu bölmənin cavabını. Daha sonra alınan bu cavabın üzərinə 66-nı gələcəyik, edəcək 5088. Deməli, hansı ədədin üzərinə 66-nı gəldikdə, əlavə etdikdə 5088 edir? Tapmaq üçün nə edərəm? Təbii ki, 5088-dən çıxaram 66-nı. Yazaq burada 5088 çıx 66. Bu da edəcək 5022. Yazaq 5422 çıx, 2340 çıx. 56x çıx, 252 böl 2 bərabərdir 5022-yə. İndi baxın bura. Mötərizənin cavabı tapılmalıdır. Həmin cavabı bölməliyik 2-yə. Sonra 5422-dən çıxmalıyıq bu bölmənin cavabını ki, 5022-ni tapa bilək. 5422-dən nəyi çıxmışıq ki, 5022 edib? Azalan, çıxılan, fərq. Biz çıxılanı axtarırıq. Çıxılanı tapmaq üçün nə et? Çıx. Bunu öyrənmişik. Deməli, çıxılanı tapmaq üçün çıxacağıq. 5422-dən 5022-ni çıxacağıq. Geridə qalacaq 400. Əla. Mötərizənin cavabını bölüblər 2-yə edib 400. Nəyi 2-yə böləndə 400 edir? Bölünəni tapmaq üçün. Qisməti bölənə vuracaqsınız. 400-ü 2-yə vuracaqsınız. Edəcək 800. Deməli, bu mötərizənin cavabı 800-də bərabərdir. Və bu mötərizələrin kənarında heç bir əməl olmadığı üçün biz onu siləcəyik. Geridə qalanı yazacaq. 2340 çıx, 56x çıx, 252 bərabər 800-ə. 2340-dan çıxıblar mötərizənin cavabını edib 800. Nədir bu? Azalan. Çıxılan fərqdir və yenə də çıxılan yoxdur. Çıxılanı axtarırıq. Və öyrənmişik ki, çıxılanı tapmaq üçün nə etməliyik? Çıxmalıyıq. Yəni, azalandan 2340-dan çıxacağıq fərqi. Yəni, 800-ü edəcək 1540. 56x-dan 252-ni çıxıblar, edib 1540. Nədir bu? Azalan, çıxılan fərqdir və biz azalanı axtarırıq, 56x axtarırıq. Azalanı tapmaq üçün nə edirdik? Fərqlə çıxılanı topluyurduq. Yəni, 1540-ın üzərinə əlavə edəcəyik, 252-ni eləyəcək, 1792. Deməli, 56-nı x-a vuranda 1792 edib. Biz məhçul olan vuruğu tapmaq üçün hasili 1792-ni böləcəyik məlum vuruğa, yəni 56-ya edəcək. 32, tənliyin kökü 32-dir. Deyir ki, bu tənliyin kökünün, yəni 32-nin rəqəmləri cəmini tap. Yəni, 3-dən 2-ni topla, eləyir 5. İndi 5 yazanlar kimlər idi? Baxın. Baxaq, baxaq. Olacaq inşallah. 7-ci siniflər üçün də canlı olacaq. Deməli, canlılar olduqda əvvəlcədən kanalda elan verəcəyik. Narahat olmayın. Deməli, 4-cü sualın doğru cavabı 5-dir və 5 yazanlar ilk rəylərə baxıram. İlk rəylər içərisində 5 demək olar ki, görmürəm. Çox az adam yazıb. Diqqətli olmamışıq. Doğru cavab D bəndidir. Keçirik növbəti 5-ci suala. Buyurun.
Olabilir ki evden sesler gelsin, yani evde konak var yani. Buna göre de özür dilerim. Aha. Cevapları gözlüyorum. Asan sağlı, çetin değil. Biraz dikkatli olaq. Yaxşı. Müxtəlif cavablar geldi. A cevabı yazanlar çoxdur. Demek olar ki, hamı A yazıb. Əla. İzaha başlayayım. Deyir, iki ədədin fərqi 50'dir. Böyük ədədi kiçik ədədə bölsək, natamam qismət 4, qalıq isə 5 olar. Böyük ədədin rəqəmləri hasilini tap. Baxın, 2 ədədin fərqi 50-dirsə, deməli 1 ədəd digərindən 50 vahid çoxdur. 1 ədəd digərindən 50 vahid azdır. Fərq nəyi göstərir? Birinin digərindən nə qədər böyük olduğunu, nə qədər kiçik olduğunu göstərir. Yaxşı mı? İndi biz kiçik ədədə x deyirik, böyük ədədə isə x üstəgəl 50 deyirik. Çünki aradakı fərq 50'dir. Böyük ədəd kiçik ədəddən 50 vahid çoxdur. Deyir, böyük ədədi kiçik ədədə bölsək, böyük ədəd x üstəgəl 50'dir. Bu ədədi bölsək x'a, yəni kiçik ədədə, natamam qismət 4 olacaq. Natamam qismət 4'dür. Qalıq isə 5'dir. Qalıq da 5'dir. Bitti. İndi bunu tapaq. Baxın, biz həmişə nə edirdik? Bölünən, bölən, natamam qismət və qalıq olduğunu bilirəm. Bölünəni tapmaq üçün, yəni x üstəgəl 50-ni tapmaq üçün biz nə edirdik? Bölünəni tapmaq üçün natamam qisməti, yəni 4'ü vurmalısınız bölənə, yəni x-a və üzərinə qalığı əlavə etməlisiniz. Bitti, tənliyimiz bundan ibarətdir. Yaxşı, indi həll edək. X üstəgəl 50 bərabərdir. 4'ü x-a vururuq, 4'ü x üstəgəl 5. X'i keçiririk bərabərin sağına, üstəgəl 5'i keçiririk bərabərin soluna. İşarələri əksinə dəyişəcək. 4x çıxılsın, x olacaq. 50'dən 5 çıxanda 45 edir, 4x'dan 1x'i çıxanda 3x edir. Yəni 3'ü nəyəsə vurublar, 45 edir. 3'ü nəyə vurun da 45 edir. Məhsul olan vurğu x'i tapmaq üçün hasili 45'i böləcəksiniz məlum vurğa, yəni 3'ə. 45'i de 3'e böldükdə 15 edir. Deməli, x 15'e bərabərdir. Deyir, böyük ədədin rəqəmləri hasilini tapın. Kiçik ədəd 15'dir. Böyük ədədi isə 15 üstəgəl 50'dir. Yəni 65'dir. Böyük ədədin, yəni 65'in rəqəmləri hasili deyirsə nə etməliyik? 6'nı 5'e vurmalıyıq. Edəcək 30. Doğru cavab 30'dur. Demək olar ki, burada ancaq A cavabını gördüm. Bəli, ancaq A gördüm. Əla. Hamınız doğru yazmışsınız. Üstəgəl qoya bilərsiniz. 5-ci sualda düz həll etmişsiniz. Keçirik növbəti suala. Əlasız. 6-cı sual, buyurun. Çox asan suallardan biridir. Həm xəyali ədəddən həll etmək olar, həm də ki, təbii ki, qaydaya uyğun həll etmək olar. Hər ikisini sizə izah edəcəm. Aha. Cevabları görürüm. Surette işleyen insanlar var burada. Saadet, Turan tez cevap verirler. Bütün suallara tez cevap verirler ve doğru cevap verirler. Hatice Hanım da yazdı. Besti 54 vahid artar yazıp. Kerane Kasımova E yazıp. Sevinç Həsənova E yazıb. Fəal E yazdı.
Aha, E cevaplarını görürüm. Hemçinin D cevabı da gördüm burada. Güler E yazıp, Elnur E yazıp. Yaxşı, baxaq görək kimler doğru yazıp. Deyir, azalanı 34 vahid artırıb, çıxılanı 20 vahid azaltsaq, fərq necə dəyişər? Baxın, bu tip tapşırıqları həll etmək üçün azalan, çıxılan və fərqlə bağlı bəzi qayda, bir qaydanı xatırlamalıyıq. Yadda qalsın ki, azalanla fərq dostdur. Necə yəni dostdur? Yəni ki, azalan artanda neçə vahid artırsa, fərq də həmin vahid artacaq. Dostlar da eynisini eləyirlər. Azalan neçə vahid azalırsa, fərq də həmin vahid azalacaq. Dostlar eynisini eləyirlər. Yaxşı. Bir-birinə tərs deyirlər, dostlar. Azalanla fərq dostdur, yəni düz mütənasibdir. Azalan neçə vahid artırsa, fərq də həmin vahid artır. Azalan neçə vahid azalırsa, fərq də həmin vahid azalır. Sonra, fərqdən çıxılan nədir? Fərqdən çıxılan bir-birinə tərsdirlər. Tərs. Yəni düşməndirlər, hətta buraya yazaq düşmən. Necə yəni düşmən? Yəni bir-birinin əksini eləyirlər də. Bu nə deməkdir? Yəni, çıxılan neçə vahid artırsa, fərq həmin vahid azalacaq. Çıxılan neçə vahid azalırsa, fərq həmin vahid artacaq. Bir-birinə düşməndirlər, tərsdirlər. Yaxşı, bunları, bu qaydaları yadda saxlayın. İndi, keçək qaydaya. Fərq neçədir bilmirəm, F yazdım. Hər hansısa bir ədəd olsun, F yazdıq. Deyir, azalanı 34 vahid artırır. Axı, mən bilirəm, azalanla fərq dostdur. Yəni, eynisi baş verəcək. Düz mütənasibdirlər. Azalanı 34 vahid artırırsansa, deməli, fərq də 34 vahid artacaq. Baxın, üstəgəl 34 yazdım. Eynisini yazdım. Çünki dostdular. Çıxılanı 20 vahid azaltsaq. Baxın, mən bilirəm axı, çıxılanla fərq nədir? Tərs mütənasibdir. Düşməndirlər. Eynisi heç vaxt olmur. Əgər çıxılanı 20 vahid azaldırsansa, deməli, mütləq şəkildə fərq 20 vahid artacaq. Gördünüz mü? Fərq 34 vahid və 20 vahid artdı. Ümumilikdə neçə vahid artdı? 54 vahid. Deməli, fərq necə dəyişər? 54 vahid artar. Doğru cavab E bəndidir. Yaxşı. E yazanlara halaldır. İndi bu tapşırığı başqa cür həll edək. Xəyali ədəddən istifadə edib həll edək. Azalan 100 olsun, çıxılanda 50 olsun. 100-dən 50 çıxanda eləyir 50. Deyir, azalanı 34 vahid artır. Azalan 100'dür. 134 vahid artırsam olacaq 134. Deyir, çıxılanı 20 vahid azaltsaq. Çıxılan neçədir? 50. 50-ni 20 vahid azaldıramsa, deməli 50-dən 20-ni çıxıram, eləyir 30. Bu zaman yeni fərq neçə olacaq? 134-dən 30 çıxırsız, eləyir 104. Deməli, əvvəl 50 idi, indi isə 104 oldu. Nə baş verib? Artım. Neçə vahid artıb? Tez 104-dən çıxırsız 50-ni, eləyir 54 vahid artım. Deməli, fərq necə dəyişdi? 54 vahid artdı. Doğru cavab E bəndidir. Keçək növbəti 7-ci suala. Bir daha qeyd edirəm ki, video izah xoşunuza gəldisə, like etməyi, koment yazmağı, həmçinin paylaşmağı unutmayın. Keçin 7-ci suala, diqqətiniz burada olsun. Diqqət tələb eləyən suallardan biridir. Yaş məsələsi. Ramilə müəllim, bəli. Dost və düşmən ən yaxşı izahdır. Elə yaxşı yadda qalır. Turan Xudatlı, 7-ci sualın cavabını A yazmışsınız, hə? Belə başa düşdüm.
Dan Hesenova'da A yazdı. Ümid ederim ki dikkatli olmuşsun. Aha, B cevabını aldım. Halilova Ed yazdım. Aha. Farklı cevaplar var. Hüsal Manafok B yazdım. Dikkatli olun. Dikkatli çetin değil. Sadece dikkatli olmalısınız. Şimdi ben izah edende düşüneceğiz ki ayda gör harda səhv elədim hemen. Əgər bu sualı səhv yazacaqsınızsa, daha doğrusu səhv yazmışsınızsa, mütləq şəkildə kanalımızda yaş məsələlərlə bağlı olan video dərslərə baxın. Çoxlu suallar paylaşmışıq, izahlar paylaşmışıq, mənim nə qədər sual cavablarım var. Mütləq baxın, izləyin onları, işləyin sualları. Yaxşı, keçirəm izaha. Vüsal Manafov fikrini dəyişdi. Bayaq nə yazmışdınız, baxın. Bayaq B yazmışdınız, indi E yazdınız. Yaxşı, izah edirəm, diqqətlə qulaq asın. Deyir ki, Gülərin 3 il əvvəlki yaşı Asifin 9 il sonraki yaşından 5 dəfə azdır. İndi onların yaşları cəmi 48-dir. Əgər Asif 9 il sonra doğulsaydı, neçə yaşı olardı? Yaxşı. Kimlər var? Gülər və Asif var. Yaş məsələsində həmişə adları qeyd edin, sual verin, kimlər var? Burada nə görürəm? Gülərin və Asifin yaşları verilməyib, amma indiki yaşları cəminin 48 olduğu verilib. Onda mən Gülərin yaşına, yəni Gülərin indiki yaşına x deyərəm. Bəs yaxşı, Asifin yaşına nə deyərəm? Təbii ki, onların ikisinin birlikdə olan yaşlar cəmindən, yəni 48-dən çıxaram Gülərin yaşını, yəni x-ı və Asifin yaşını taparam. Bitdi. Hər birinin indiki yaşını işarələdim. Keçirik şərtin əvvəlinə. Deyir Gülər 3 il. Gülərin 3 il əvvəlki yaşı. Bir dəqiqə. 3 il əvvəlki yaşı deyirsə nə etməliyəm? 3 il geriyə qayıtmalıyam da. Mənim indi. Tutaq ki, 26 yaşım varsa. 3 il əvvəl neçə yaşım var idi? 26-dan 3 çıxacağım. Eləyəcək 23 yaş. İndi Gülərin indi x yaşı varsa. 3 il əvvəl neçə yaşı var idi? X-dan çıxacağıq 3-ü. Əla. Asifin 9 il sonrakı yaşından. Asifin 9 il sonraki yaşı neçə olacaq? Məsələn, düşünürəm ki, mənim indi 20 yaşım var. 9 il sonra deyirsə, deməli, mənim indiki yaşım 9 il artacaq. Mən 9 ildə böyüyəcəm. Deməli, Asifin 9 il sonraki yaşı dediyi üçün Asifin indiki yaşını, yəni 48 çıxılsın x-ı, 9 il artırmalıyam. Yəni, üzərinə 9 gəlməliyəm. Tez 48-lə 9-u toplayıram. Eləyəcəyinə 57. Çıx x-də olduğu kimi qalacaq. Bitdi. Hər birinin deyilən yaşlarını işarələdim. Deyir ki, Gülərin yaşı Asifin yaşından azdır. Buna diqqət edin. Gülərin yaşı azdır. Kiçik olan x çıx 3-dür. Yəni, Gülərin yaşıdır. Böyük olan Asifin yaşı da 57 çıx x-dir. Biz də nə demişik? Kiçik olanı artırırıq, böyük olana bərabərləşdiririk. Kiçik olan Gülərin yaşı, yəni x çıx 3 olduğu üçün bunu 5 dəfə artıracağıq, bərabərləşdirəcək Asifin yaşını. Davam edək. Mötərizənin qarşısında duran ədədi, mötərizənin daxilindəkinə vurub mötərizəni açırıq. 5x-a vururam 5x, 5-i vururam 3-ə edir 15. Bərabərdir 57 çıx x-a. Çıx x-i bərabərin soluna keçirirəm, işarəsi əksinə dəyişir, üstə gəl x olur. Burada isə çıx 15-dir, bərabərin sağına keçirirəm, işarəsi əksinə dəyişir, üstə gəl 15 olur. 5x-dən 1x-i topladıqda 6x edir və 57 ilə 15-i topladıqda edir 72. X-ı, yəni məhsul olan vurğu tapmaq üçün hasili 72-ni böləcəyik məlum olan vurğa, yəni 6-ya, edəcək 12. Deməli, Gülərin indiki yaşı 12-dir.
Bəs Asifinin iki yaşı neçədir? Tez 48-dən çıxıram 12-ni, edir 36 yaş. Gülərin indi yaşı 12-dir, Asifin indi yaşı 36-dır. Bizdə nəyi soruşur? Asif 9 il sonra doğulsaydı, çoxunuz neynəmsiniz? 36 ilə 9-u toplamışsınız, eləyib 45 yazmışsınız. A, səhvinizə diqqət eləyin. Niyə 9 ilə topluyursunuz? Baxın, əgər sual belə olsaydı, Asifin 9 il sonra neçə yaşı olar? Belə bir sual verilsəydi, Asifin 9 il sonra neçə yaşı olar? Belə bir sual verilsəydi, 36 ilə 9-u toplayardınız. Ama burada bize deyir ki, Asif 9 il sonra doğulsaydı, doğum ilinde değişikliği olur be onun. Mesela 2000. ilde doğulan bir insanın 2022. ilde neçə yaşı olur? 22 yaşı olur, düzdür. Eğer bu insan 9 il sonra doğulursa, yani 2009. ilde doğulursa, sizce onun indiki yaşı artar yoksa azalar? Tabii ki azalar da, çünkü 9 il gec doğulur. Bu da o demektir ki 9 ilde cavan olur. Tez 22'den, yani indiki yaşından 9'u çıxırsınız ve onun yaşının neçe olduğunu tapırsınız. Bitti. Bu hissini ümid edirəm ki başa düşdünüz. Yani 2009'da doğulursa 13 yaşı olur. İndi Asif'in indi 36 yaşı var ve eğer o 9 il sonra doğulsaydı, indiki yaşı, yani 36, 9 il azalardı. 9 il gec doğulduğu için 9 il cavan olardı. Tez 36'dan çıxırsız 9'u, edir 27. Bəli, cevap 27'dir. Doğru cevap E bəndidir. Bu sualda E yazanlar size halaldı. Olduqca orta səviyyədə, demirəm çətin, ama orta səviyyədə bir sual idi. E bəndi yazanlara halaldı. Çox diqqətlisiz, əlasız. Baxaq. Ve cevaplarımız var. Yəqin ki, A tapanlar harada səhv elədiklərinə diqqət etdilər. Keçirik növbəti suala. 8-ə. Aha, buyurun, çox asan suallardan biri. Turan Xudatlı, səhvinizi görmüşsünüz, özünüz rəydə qeyd etmişsiniz, indi fikir verdim. E yazanlar. Əla. Buyurun. Neyinirik? Videonu like etmeyi unutmuruq. Yaxşı. Aha, cevapları gözlüyorum. Mustafa Ahmedov C yazdı. Mustafa Ahmedov, yaş meselesini halledemiştiniz. Ses çölden geldi. Akşam akşam koymuyorlar dinceler.
Aha. C yazanlar da var. E yazan da var. Yaxşı izah edirəm. Çox çətin sual deyil. Vaxt itirməyək bununla. Deməli gördüyünüz kimi kilometr, millimetr, desimetr, santimetr, metr bunlar nədir? Uzunluq ölçü vahidləridir. Deməli uzunluq ölçü vahidlərinin cədvəlini tez çəkməlisiniz. Çəkək. Yəni uzunluq ölçü vahidlərini böyükdən kiçiyə doğru yazaq. Kilometr, metr, desimetr, santimetr, millimetr. Qeyd etdim. 1 kilometr 1000 metrdir. 1 metr 10 desimetrdir. 1 desimetr 10 santimetrdir. 1 santimetr 10 millimetrdir. Və biz öyrənmişik ki, böyük ölçü vahidindən kiçik ölçü vahidinə keçəndə vurmaq, kiçikdən böyüyə keçəndə isə bölmək lazımdır. Əla. İndi cavabı bizdən metrlə istədiyi üçün nə edərik? Hər birini metrə çevirərik, daha sonra hesablayarıq da. Gəlin başlayaq. 450 kilometr. Görək neçə metrdir? Biz nədən nəyə keçirik? Kilometrdən metrə, yəni böyükdən kiçiyə. Deməli vuracağıq. Vurma zamanı da ədədin sonundakı sıfırlar artacaq. Neçə dənə sıfır artacaq? Gördüyünüz kimi kilometrlə metrin arasında 1000 var və 3 dənə sıfır var. Deməli 450-nin sonuna 3 dənə sıfır yazacağıq. Yəni 450-ni 1000-ə vurduqda eləyir 450 min metr yazdıq. Növbəti ədəd nədir? Burada nə yazılıb? Gəlin oxuyaq bu ədədi. 30 milyon yazılıb. 30 milyon millimetri çevirəcəyik nəyə? Metrə. Nədən nəyə keçirik? Millimetrdən metrə, yəni ki, kiçikdən böyüyə. Deməli, böləcəksiniz. Neçəyə böləcəksiniz? Baxın, aralarında nə var? 10 vur 10, 100. 100-ü də 10-a vurduqda edir 1000. Yəni, 3 sıfırlı ədəd var. Deməli, siz bu ədədi, yəni 30 milyonu 1000-ə böləcəksiniz. 1000-ə böldüyünüz üçün də, 1000-də 3 dənə sıfır olduğu üçün bu ədədin sonundan 3 dənə sıfır, yəni 3 dənə rəqəm siləcəksiniz. Eləyəcək nə? 30 min metr. Əla. Keçirik növbətiyə. Burada nə yazılıb? 10200 desimetr. Metre keçirik. Yəni kiçikdən böyüyə. Nə edəcəm? Böləcəm. Neçəyə böləcəm? Aralarında 10 var. Metrlə desimetrin arasında 10 var. Ona böləcəyik. 10200-ü də 10-a böldükdə eləyəcək nə? 1020 metr. Keçirik növbətiyə. 31000 santimetr. Yazaq. 31000 santimetr. Nəyə çeviririk? Santimetrdən metre keçirik. Yəni kiçikdən böyüyə keçirik. Kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçirik. Deməli nə edəcəm? Böləcəm. Neçəyə? Aralarında 10 vur 10, yəni 100 var. Deməli 100-ə böləcəksiniz. Yəni bu ədədin sonundan 2 dənə, baxın bu 0 silinəcək. Yəni 2 dənə rəqəm silinəcək. Deməli 31000-i 100-ə böldükdə eləyəcək 310 metr. Hər birini çevirdim. Baxın elə üstündə yazıram. 450 kilometr, 450 min metrdir. 30 milyon millimetr, 30 min metrdir. Ve 10200 desimetr, 1020 metrdir. Ve 31000 santimetr, 310 metrdir. İndi ilk olarak ne etməliyəm? Mötərizə daxilindəki əməli yerinə yetirməliyəm. Yəni 450 min metrdən çıxmalıyam. 30 min metri eləyəcək 420 min metr. Baxın, bunun cavabı elədi 420 min metr. Sonra 420 min metri nə eləyəcəm? Təbii ki, 200-ü böləcəm. Çünki bölmə qalıb, çıxma qalıb, toplama qalıb, əməllərin yerinə yetirilmə ardıcıllığını bilirəm. 420 mini ilk olaraq bölməliyəm 200-ə. Bu da edəcək, birbaşa cavabı yazacağım, 2100 metr. Yazıram, 2100 metr. Çıx, 1020 metr. Və üstə gəl 310 metr. Gördüyünüz kimi çıxma toplama əməli qaldı. Ardıcıllıqla yerinə yetirəcək. Yəni 2100-dən çıxacağıq 1020 metri eləyəcək 1080 metr və üzərinə 310 metr əlavə edəcək. Edəcək 1390 metr. Doğru cavab C bəndidir. C yazanlar halaldır sizə. Hər biriniz doğru yazmışsınız. Asan saldım. Ha, bir ne demeyini. Bir ne de seçseydi bəli. Mustafa Ahmedov benim iş yoldaşımdı. Səbinə müəllim. Düzdür, Səbinə müəllim. Əla. Doğru yazmışsınız. Həm yaş məsələsini, həm də bunu. Keçirin növbəti suala.
İzahlar ümid edirəm ki, aydın olur sizə. Liseyə uşaq hazırlayırıq. Bəli, yaza bilərsiniz. Deməli, 077 325 70 77 nömrəsinə yazın. Ətraflı məlumat sizə verəcəklər. Yaxşı, elə bu videonun, yəni bu canlının yuxarı sağ küncündə canlı bitdikdən sonra nömrəni qeyd eləyəcək. Videoya girib baxa bilərsiniz. Yəni, ümumiyyətcə, dərslərimiz haqqında məlumat almaq üçün bu nömrəyə yazmalısınız. Həll eləyin görək bu sualı. Bəli, hər bir, ümumiyyətcə, nə ilə bağlı sual vermək istəyirsinizsə, hansı məsələ ilə bağlı, sırf dərslərlə, keçdiyimiz hazırlıqlarla bağlı, ödənişlərlə bağlı, nə sual vermək istəyirsinizsə, qeyd etdiyim nömrəyə yazarsınız. Ülkər, xoş gəldin, salam. Aha, cavabları da görürəm. Nömrə budur. Qeyd eləyə bilərsiniz. Müxtəlif cavablar var. Yaxşı. İndi izah eləyəcəm. Görək doğru cavab nədir? Nə deyir bizə? Deyir ki, Şəmsin qələmləri Elnurun qələmlərindən 3 dəfə, Rəyanın qələmləri isə Şəmsin qələmlərindən 5 ədəd çoxdur. Bu 3 uşağın qələmləri cəmini göstərən ifadəni seçin. 3 uşaqdan danışılır Şəms, Elnur və Rəyana. Adlarını qeyd edək. Şəms, Elnur və Rəna. Deyir ki, Şəmsin qələmləri Elnurun qələmlərindən 3 dəfə nədir? Çoxdur. Deməli, az olan Elnurun qələmləridir. Elnurun qələminə, burada A yazıldığı üçün A ilə işarə eləyirəm, A yazaram. Bəs Şəmsin qələminə nə yazacağım? Şəmsin qələmləri Elnurun qələmlərindən 3 dəfə çoxdur. Deməli, A-nı 3-ə vuracağım, eləyəcək 3-A. Rəyananın qələmləri isə Şəmsin qələmlərindən, yəni 3 A'dan 5 ədəd çoxdur. Deməli, biz Şəmsin qələmlərini, yəni 3 A'nı 5 ədəd artırsaq, Rəyananın qələmlərinin sayını taparıq. Deyir, bu 3 uşağın qələmləri cəmini göstərən ifadəni seçin. Onda nə edərəm? Bu 3 uşağın qələmlərini toplayaram. Şəmsin qələmləri 3 A, üstə gəl Elnurun qələmləri A, üstə gəl Rəyananın qələmləri. A-ları topluyuruq. 3A, 3A, 6A. Üstünə də 1 A-nı gəldiyi də 7A və üstə gəl 5. Deməli, ifadə budur. 7A, üstə gəl 5-dir. Doğru cavab B bəndidir. Keçirik növbəti suala. İndi baxacam, görüm kimlər B yazmışdı. Asan sual idi. Yəni, ümid edirəm, səhv yazmamışsınız. Buyurun, kater məsələsi. Diqqətli olun. Asan məsələlərdən biridir. Maraqlıdır. Aha, B yazanlar. B yazanlar çox imiş. Ümumiyyətcə, B cavabı görürəm. 1-2 nəfər fərqli cavab yazmışdı. Əla. Aha, cavablarımız müxtəlifdir. D cavabı verənlər var, B var. Baxaq, görək doğru nədir? İndi izah eləyəcəm. Bir daha qeyd edirəm, videonu paylaşmağı unutmayın. Paylaşın ki, digər şəxslər də qoşulsun, yararlansın. Keçirəm izaha.
Bir teplaxo çayın axını ilə 80 km yolu 4 saatdə getdi. Çayın sürəti 4 km böl saat olarsa, teplaxo axın əksinə həmin vaxtda neçə kilometr yol gedər? Kater məsələlərində katerin öz sürəti olur, teplaxodun öz sürəti olur, çayın öz sürəti olur. Və kater məsələlərində biz katerin hansı istiqamətdə getdiyini sual verməliyik. Yaxşı, əsas qaydalar bunlar. Bir teplaxod çayın axını ilə 80 km yolu 4 saatdə getdi. Hansı məlumatlar məlumsa qeyd edək. Neçə saatdə gedib? 4 saatdə. T bərabərdir 4 saatdə. Neçə kilometr yolu 4 saatda gedib? 80 kilometr yolu 4 saatda gedib. Deməli, S, yəni gedilən yol bərabərdir 80-ə. Baxın, burada nə var? Gördüyünüz kimi yol var, zaman var. Bəs nə yoxdur? Sürət yoxdur, düzdür? Yəni, biz yolu zamana bölüb sürəti taparız. Bəs yaxşı, sual verirəm, hansı sürəti taparsınız? Axın ilə sürət, yoxsa axına qarşı? Teplaxod çayın axını ilə getdiyi üçün biz axın ilə sürəti tapacağıq, yəni V axını tapacağıq. 80-i, yəni gedilən yolu, bölürük zamana, yəni 4-ə, edir 20 km böl saat. Deməli, axın ilə sürət 20 km böl saatdır. Deyir, çayın sürəti 4 km saat olarsa. Deməli, V çay, yəni çayın öz sürəti 4 km böl saatdır. Buna əsasən, teplaxod axın əksinə həmin vaxtda neçə kilometr yol gedər? Siz teplaxodun öz sürətini bilirsinizmi? Xeyr, gəlin tapaq. Biz ümumiyyətcə bilirik ki, axın ilə sürət nə deməkdir? Teplaxodun sürəti ilə toplayırıq çayın sürətini, edir axın ilə sürət. Teplaxodun sürəti nədir bilmirik? V teplaxod üstəgəl çayın sürəti, yəni 4 bərabərdir V axına, yəni 20-yə. İndi V teplaxodu tapmaq üçün mən nə etməliyəm? Təbii ki, 20-dən 4-ü çıxmalıyam, edəcək 16 km böl saat. Yəni teplaxodun öz sürəti 16 km böl saatdir. Yaxşı. Deyir, teplaxod axın əksinə, yəni axına qarşı, bunu demək istəyirdi, axın əksinə, axına qarşı deməkdir. Axına qarşı həmin vaxtda, hansı vaxtda? Yəni 4 saatda, yazaq bura T bərabərdir 4 saat. Neçə kilometr yol gedər? Biz yolu axtarırıq, düzdür. Yol tapmaq üçün nə edirdik? Sürəti zamana vururduq. Hansı sürəti vuracağıq? Axına qarşı getdiyi üçün axına qarşı olan sürəti vuracağıq. Yəni V əksi vuracağıq. Yaxşı, bəs axına qarşı olan sürəti tapmaq üçün mən nə etməliyəm? Teplaxodun sürətindən çayın sürətini çıxmalıyam. Bu qədər sadə. V əks bərabərdir. Teplaxodun sürəti, yəni 16, çıx çayın sürəti, yəni 4. Edir 14 km böl saat. Bitdi. İndi 4 saatda axına qarşı gedilən yolu tapmaq üçün axına qarşı olan sürəti, yəni 14-ü vurmalısınız zamana, yəni 4-ə. 14-ü də 4-ə vurduqda eləyəcək 40.16 56 km. Deməli, yol 56 km-dir. Doğru cavab A bəndidir. Baxaq görək. Kimlər nə yazıb? Əlaltı cavabını A variantı yazan yoxdur. Yəni, bir nəfər A yazıb hələ ki. Dəlif cavablar görürəm. Amma A yazan yoxdur. Yəni, çətin gəldisə. 16 çıx 4, 12 eləyir. Bəli, baxın, görürsünüz, mən də mexaniki səhv elədim. 16-dan 4 çıxanda 14 yazmışam. Bəli, 16-dan 4 çıxanda 12 eləyir. Üzürlü sayın. Deməli, axına qarşı olan sürət 12-dir. İndi gedilən yolu tapmaq üçün nə eləyəcək? 12-ni vuracaq zamana, yəni 4-ə. Eləyəcək 48. Deyirəm axı, bu qədər insan niyə düzgün cavab yazmayıb? Hamı 48 yazmışdı. Cavab 48-dir. Yəni D bəndidir. Doğru yazmışsınız. 16-dan 4 çıxanda 14 yazmışdım. 14 eləmir axı, 12 eləyir. Əlasız. Diqqətçisiz həm də. Çox xoşum gəldi. Keçirik növbəti suala. 11-ci suala. Buyurun.
Asan sualdır, bunda çox vaxt itirməyəcəyik. Tez cavablarınızı gözləyirəm. Lisey uşaqlarına dərs barəsində suallar verirsiniz. Dediyim kimi 10 nömrəyə yazın, ətraflı məlumat sizə veriləcək. Neçənci sinif olduğu falan hər bir şey soruşulmalıdır. Daha sonra məlumat veriləcək ki, kim dərs keçir. Aha, cavabları görürəm. E yazanlar var. Yenə E gəldi. Əla, E yazmışsınız. Onda yəqin E-dir də. Baxaq görə E-dir ya yox. Mənim adım Əlidir. Mənim adımı deyin zəhmət olmasa. Siz hələ bir bu suala baxın görək cavabı tapa bilirsiniz ya yox. Deyir ki, bu ədədlərdən ibarət məlumat bazası üçün moda və statistik ortanın cəmini tapın. Sual verirəm. Moda nə idi? Moda ən çox təkrarlanandır. Burada ən çox təkrarlanan ədəd hansıdır? Fikir verin. 18, 8, 21, 23 və 13-dən bir dənədir, amma 12-dən iki dənədir. Deməli başa düşdük ki, ən çox təkrarlanan 12-dir və moda 12-yə bərabərdir. İndi isə biz statistik ortanı tapaq. Statistik orta nə idi? Median idi. Yaxşı, medianı tapmaq üçün nə etməliyik? Ədədləri artan sırayla yazmalıyıq. Ən kiçikdən böyüyə doğru. Ən kiçik 8-dir. 8-dən sonra olacaq 2 dənə 12. Daha sonra olacaq 13. Daha sonra baxaq 18, 21 və 23. Statistik ortanı, yəni medianı tapmaq üçün ədədləri artan sıra ilə düzürsüz, sonra sıradakı ədəd sayına baxırsınız. Əgər sırada tək sayda ədəd varsa, ortada duran ədəd median olacaq. Gördüyünüz kimi burada 9 dənə ədəd var. Baxın, 3, daha doğrusu 7 dənə ədəd var. Baxın, 3, 3, 6, bu da bir 7. Yəni tək sayda ədəd var. Cəmi 7 dənə ədəd var. Deməli, ortadakı ədəd mediandır. Ortadakı ədəd 13-dür. Haradan bildim ki, bu ortadakı ədəddir? Çünki 13-ün solunda da 3 dənə ədəd var. Sağında da 3 dənə ədəd var. Həmişə yadda saxlayın ki, ortada duran ədədin solunda və sağında eyni sayda ədəd olmalıdır. Deməli, ortadakı ədəd 13-dür. Yəni, median, yəni statistik orta 13-ə bərabərdir. Deyir, bunların cəmini tapın. Tez 12 ilə 13-ü toplayıram, edir 25. Doğru cavab E bəndidir. Əksəriyyətiniz E yazmışdınız. Halaldır, doğru yazmışsınız. Bu mövzunu da bilirsiniz. Bəli, bəli, ən çox təkrarlanandım o da. Keçirik növbəti suala. Sürətli işləyirsiniz, xoşum gəldi. Buyurun. Ədədi orta. Asan mövzulardan biridir. Görək kimlər doğru yazacaq. Bəli, canlı yayını təkrar baxmaq olacaq. Bunun üçün canlı yayının bitməyini gözləməlisiniz. Daha sonra bu video dərs kanalda yüklənəcək və siz həmin video dərsə baxa bilərsiniz. Həm də istədiyiniz qədər. Səhər, axşam, gün orta nə vaxt istəyirsiniz? Surətdə hesablayırsınız. Xoşum gəldi. Artıq C variantlarını görürəm. Mən də başlayıram izaha. Nə deyir? 4 ardıcıl cüt natural ədədin ədədi ortası 45-dir. Bu ədədlərdən böyüyü silsək, qalan ədədlərin ədədi ortası neçə olar? Deyir, 4 ardıcıl cüt natural ədədin ədədi ortası 45-dir. Ədədi orta 45-dir nə deməkdir? Yazaq, ədədi orta 45-dir. Neçə ədədin ədədi ortası 45-dir? 4 dənə ədəd naxı yazılıb burada. Deməli, ədədlərin sayı 4-ə bərabərdir. Ədədi ortanı tapmaq üçün biz həmişə nə edirdik?
Ədədlərin cəmini 5-də bir dənə cəm yoxdur. Cəmi tapmaq üçün nə etməliyik? Ədədlərin sayını vurmalıyıq ədədi ortaya. Yəni 4-ü vurmalıyıq 45-ə. 4-də 45-ə vurduqda eləyəcək 180. Deməli 4 ardıcıl cüt natural ədədin cəmi 180-ə bərabərdir. Deyir, ədədlərdən böyüyü silsək, qalan ədədlərin ədədi ortası neçə olar? Bir dəqiqə, mən ədədlərdən böyüyü nədir bilmirəm. Necə tapa bilərəm? Düşünürəm ki, 4 ardıcıl cüt natural ədəd deyir də. Axı biz öyrənmişik, ardıcıl cüt natural ədəddir 2-2 artır. Onda ən balacasına, birincisinə x deyərəm, ikincisinə x üstə gəl 2 deyərəm, üçüncüsünə x üstə gəl 4 deyərəm, 2-2 arta-arta gedir və dördüncüsünə x üstə gəl 6 deyərəm. Baxın, bu 4 dənə ədədin cəmi nəyə bərabərdir? 180-ə bərabərdir. Deməli, biz bu ədədləri toplasaq, bərabər olacaq 180-ə. Toplayaq. 4 dənə x-i toplayıram, 4x-edir. 2 ilə 4-ü toplayıram, 6. 6-ın da üstünə 6 gəlirəm, 12-edir. Deməli, 4x üstə gəl 12 bərabərdir 180-ə. Məhsul toplananı, yəni 4x-i tapmaq üçün cəmindən 180-dən çıxacaq məlum toplananı, yəni 12-ni edəcək 168. Bəs x-i tapmaq üçün nə edəcəm? X məhsul olan vuruqdur. Məhsul olan vuruğu tapmaq üçün hasili məlum vuruğa böləcək. Tez 168-i bölürük 4-ə. Edir 42. Ədədlər 42. 42 üstə gəl 2, yəni 44. 42 üstə gəl 4, yəni 46 və 42 üstə gəl 6, yəni 48-dir. Ədədlərdən böyüyü neçə imiş? 48 imiş. Deyir ki, bu ədədlərdən böyüyü silsək. Mən bilirəm ki, 4 dənə ədədin cəmi 180-dir. Bu ədədlərdən birini silirəmsə, böyüyü silirəmsə, deməli bu 180-dən nəyi çıxacam? Silinən ədədi çıxacam, yəni 48-i çıxacam. 180-dən də 48-i, yəni böyük ədədi çıxdıqda eləyəcək 132. 132 neçə ədədin cəmidir? 4 dənə ədəd vardı. Birini sildim, qaldı 3 ədəd. Deməli, 3 ədədin cəmi 132-dir. Qalan ədədlər 3 dənə ədəddir. Bu 3 ədədin ədədi ortasını tapaq. Ədədi ortanı tapmaq üçün 3 ədədin cəmini, yəni 132-ni böləcəksiniz bu ədədlərin sayına, yəni ki, 3-ə. Eləyəcək 44. Deməli, ədədi orta 44-ə bərabərdir. Doğru cavab C bəndidir. Baxaq görək, kimlər C yazıb. C yazanlar da var. B yazan da var imiş. Bəli, doğru cavab C-dir. Əlasız. Keçirik növbəti suala. 13-cü sual. Buyurun. Mexaniki səhvləri hamımız edirik, amma bacardığımız qədər gərək diqqətli olaq. Diqqətli olun. Bəli, bu kanalda bir çox dərslərin izahı yerləşdirilir. Həm mövzular yerləşdirilir, həm də mövzulara uyğun şəkildə çoxlu sınaqlar yerləşdiririk ki, hər kəs yararlansın. Həm valideyn yararlansın, həm övladları yararlansın, həm böyüklər. Məqsədimiz odur zaten. Cavabları görürəm. D cavabı yazanlar, C cavabı yazanlar var. Adım Günaydır.
Ben de izaha başlayıram. Görək kimler doğru yazıb. Deyir ki, düzbucaqlı şəklində olan tarlanın eni 2200 metr, uzunluğu isə 3500 metrdir. Hər hektardan 20 sentner buğda yığılır. Bu tarladan nə qədər buğda yığıldığını tapın. Yaxşı. Tarla necədir? Düzbucaqlı şəklindədir. Ona bir dənə düzbucaqlı çəkin bura tez, dərhal. Bu bizim tarlamızdır. Tarlanın eni və uzunluğu dəqiq şəkildə verilib. En 2200 metrdir, yazıram. Uzunluğu isə 3500 metrdir. Bunu da qeyd elədim. Əla. Deyir, hər hektardan 20 sentner buğda yığılıb. Baxın, hardan yığılıb? Bu sahədən yığılıb da. Tarlanın sahəsindən yığılıb. Deməli, siz ilk olaraq nəyi bilməlisiniz? Bu tarlanın sahəsini tapmalısınız. Tarla düzbucaqlı şəklindədir. Sahəsini tapmaq üçün uzunluğunu, yəni 3500 metri vurmalısınız eninə, yəni 2200 metrə. Dəqiqə doğru yazın. Aha. İndi 3500-ü də 2200-ə vurduqda eləyəcək 7 milyon 700 min kvadrat metr. Bu düzbucaqlı şəklində olan tarlanın sahəsi 7 milyon 700 min kvadrat metrdir. Deyir ki, hər hektardan 20 sentner buğda yığılıb. Biz sahəni necə tapmışıq? Kvadrat metrlə tapmışıq gördüyünüz kimi. Deməli, biz bu sahəni hektara çevirməliyik. Gəlin çevirək 7 milyon 700 min kvadrat metri çevirəcəyik hektara. Kvadrat metr hektardan kiçikdir. Deməli, biz kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçirik. Bu zaman nə etməliyik? Bölməliyik. Neçəyə böləcəyik? 1 hektar 10.000 kvadrat metrdir. 10.000-ə böləcəyik. 7 milyon 700 mini bölürük 10.000-ə. Yəni ki, 10.000-ə bölmə olduğu üçün, 10.000-də 4 dənə 0 olduğu üçün bu ədədin sonundan 4 dənə 0 siləcəyik. Düz yazdım. Bir dəqiqə baxın. Bəli, düz yazdım. Elədi 770 hektar. Yaxşı. Əla. Bir hər hektardan 20 sentner yığılırsa bu sahədən nə qədər buğda yığılar? Hər hektardan, yəni bir hektardan 20 sentner, ikincisindən də 20 sentner. 770 hektardan nə qədər yığılacaq? 770 dənə 20 sentner yığılacaq. Deməli, biz sahəni 770 hektarı vuracağıq bir hektardan yığılan buğdaya, yəni 20 sentnerə. 770-i də 20-yə vurduqda edəcək 15.400 nə sentner. Baxın görün, belə bir cavab varmı? Baxın sentnerlərə. Burada 15.500 yazılıb səhvdir. C-də 14.500 yazılıb səhvdir. E-də isə 1540 yazılıb. Bu da səhvdir. Geridə nə qaldı? Ton, ton qaldı. Deməli, biz nə etməliyik? 15.400-ü, yəni 15.400 sentneri çevirməliyik tona. Çünki iki dənə cavab qalıb, ikisi də tonlandı. Öyrənmişik ki, kiçikdən böyüyə keçəndə, yəni kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçəndə bölmək lazımdır. Yaxşı, neçəyə böləcəm? 1 ton 10 sentnerdir. Deməli, ona böləcəksiniz. 15.400-ü böləcəyik ona, eləyəcək 1540 ton. Deməli, doğru cavab 1540 tondur. Yəni D bəndidir. Əla. Baxaq görək D yazanlar kimlərdir? Bəli, əksəriyyətiniz D yazmışsınız, halaldır. Doğru həll eləmişsiniz, diqqətli olmuşsunuz. Çaşıb C bəndini götürənlər olur. 14.500 sentneri götürənlər olur. Heç fikir vermirlər ki, burada 14.000 yazılıb axı. Və yaxud E bəndini götürənlər olur. Burada 1540 yazılıb, 15.400 yazılmayıb. Yaxşı, keçək növbəti suala. Buyurun, sual 14. Videoya, daha doğrusu canlıya yeni qoşulanlar like etməyi, comment yazmağı unutmayın. Paylaşmağı da unutmayın. Çünki paylaşaq ki, digərlərinə də dəstək olaq. Canlı video şəkildə kanalımızda qalacaq. Siz video şəklində
kanalda qaldıqdan sonra həmin videonun altında R bölməsi var. Orada da komment yaza bilərsiniz. Yəni ki, orada da R yazıb neçə düz yazdığınızı qeyd edə bilərsiniz. Bəli, 25 sual olacaq. Hə, gözləyirəm cavabları. Cəld olun. Biriniz sualda olsun. Asan sualdır, çox fikirləşməyək. Aha, cavablar gəlir. A bəndi yazanlar çoxdur. İzah eləyirəm, baxaq. Deyir, eni 4 metr, hündürlüyü 5 metr olan divarı, ölçüləri 20 santimetr və 4 desimetr olan kafeli ilə örtmək üçün neçə kafel lazımdır? Divardır da, bir dənə divardır belə. Kafe ilə nə edəcəklər? Bu divarı örtəcəklər. Yaxşı, əgər bu divarı kafe ilə örtürlərsə, kafeli hara döşüyürlər? Təbii ki, bunun, baxın, içinə də belə deyim, yəni sahəsinə. Deməli, siz bu divarın sahəsini bilməlisiniz. Həm də bir kiçik kvadratın, daha doğrusu bir kiçik kafelin sahəsini bilməlisiniz. Çünki hər kafel müəyyən qədər yer tutur da burada. Görəsən, nə qədər yer tutur? Yaxşı, biri nə qədər yer tutursa, əvvəlcə ilk olaraq onu tapmalısınız. Yəni, həm burada divarın sahəsini tapmalısınız, həm də kafelin sahəsini tapmalısınız. Kafel metlaq məsələlərində birinci qayda nədir? Birinci qayda ölçü vahidlərini eyniləşdirməkdir. Gördüyünüz kimi, burada ən kiçik ölçü vahidi santimetrdir. Ona görə hər birini santimetrə çevirəcəksiniz. Eni 4 metr olan bir divardan danışılır. 4 metri çeviririk santimetrə. 1 metr 100 santimetrdir. 4 metr 4 dənə 100, yəni 400 santimetr olacaq. Daha sonra hündürlüyü 5 metrdir. 1 metr 100 santimetr olduğu üçün 5 metr 5 dənə 100 olacaq. Yəni 500 santimetr olacaq. 20 santimetr olduğu kimi qalır. 4 desimetr çeviririk santimetre. 1 desimetr 10 santimetrdir. 4 desimetr 4 dənə 10, yəni 40 santimetr olacaq. Əla. Hamısını eyniləşdirdik, yəni ölçü vahidlərini eyni etdik. İndi qeyd edirəm. Bu divarın eni neçədir? Bu divarın eni gördüyünüz kimi 400 santimetrdir. Bəs hündürlüyü neçədir? 500 santimetr. Biz bu divarın sahəsini tapmaq üçün nə etməliyik? Enini hündürlüyünə vurmalıyıq. Yəni 400 santimetri vurmalıyıq 500 santimetrə. 4-ü 5-ə vururam. 20 edir və sonuna da sıfırları yazıram. min kvadrat santimetr bu divarın sahəsi oldu. Əla. İndi keçirik nəyə? Bir kiçik kafelin sahəsini tapmağa. Divarın sahəsinə S1 dedim. İndi keçirəm kafelin sahəsini tapmağa. Buna da S2 yazdım. Sahəsini tapmaq üçün nə etməliyik? Ölçülərini bir-birinə vuracaq. Yəni 20 santimetr 40 santimetrə vuracağıq. Vuraq 20 santimetr, vur 40 santimetr. Bu da edəcək 800 kvadrat santimetr. İndi biz nə etməliyik? 200 min kvadrat santimetrin içində neçə dənə 800 kvadrat santimetrlik kafel var? Bunu tapmalıyıq. Neçə dənə 800-dən var burada görəsən? Tapmaq üçün nə edərəm? Təbii ki, ümumi sahəni, yəni böyüyün sahəsini 200 min kvadrat santimetri bölərəm bir kiçik kafelin sahəsinə. Yəni 800 kvadrat santimetrə. Bu da edəcək 250 kafel. Doğru cavab 250-dir. Yəni A bəndidir. Baxaq. Bəli, bəli, A-dır. Əlasız. Keçirik növbəti suala. Qeyd eləyin, A. 14 dənə sual paylaşmışam. 14 sualdan neçəsini düz yazmışsınız? İndi 15-ci sualı paylaşıram. Anar 14 düz yazmışsınız. Əla, 14 sualın 14-ünü də düz yazmışsınızsa halal sizə. Üçümüzü yönəldirik 15-ci suala. Aha. Cavabları gördüm artıq.
E yazanlar var, B yazanlar var. Bıcı A. Ya eli bıcı A yazıp bütün variantları yazmış. B yazmış. Aha. Tamam. İzah edirəm. Deməli gördüyünüz kimi belə bir şərt var və bizə deyir ki, A, B, C natural ədədləri üçün aşağıdakı münasibətlərdən hansı doğrudur? A böl 4 bərabər B böl 9 bərabər C böl 6. Bunun qaydası da var. Həmçinin xəyali ədədlə də bu tapşırığı həll edə bilərik. X-in nəsə izah edəcəm. Baxın, ortada bərabər işarəsi var. Yəni, bizə demək istəyir ki, hər qismət nəyə bərabər olmalıdır? Hər qismət eyni cavab olmalıdır. Bir-birinə bərabər olmalıdır. A böl 4-ün cavabı, B böl 9-un cavabı, C böl 6-nın cavabı bir-biri ilə eyni olmalıdır. Birinci xəyali ədədlə eləyək. Daha sonra bunun asan qaydasını sizə izah edəcəm. Dünən də izah eləmişdim. Baxın, bütün cavablar eyni olmalıdır. Gəlin, bütün bölmələrin cavabını ən kiçiyi götürək. Yəni, neçə? Bir götürək də, cavab bir eləsin hamısında. Nə olacaq ki? A böl 4-ün cavabının 1 olmasını istəyirəmsə, onda A neçəyə bərabər olacaq? Nəyi 4-ə böləndə 1 eləyir? Təbii ki, 4-ün özünü 4-ə böləndə 1 eləyir. Sonra B böl 9-un cavabının 1 olmasını istəyirəmsə, tez 1-i 9-a vuracağım, eləyəcək 9. Deməli, B 9 imiş. 9-u 9-a böləndə 1 eləyir. C böl 6-nın cavabının 1 olmağını istəyirəmsə, C neçə olacaq? Təbii ki, 6 olacaq da, çünki 6-nı 6-ya böləndə 1 edir. Əla. İndi burada ən böyüyü hansıdır? 9-dur, yəni B-dir. B böyükdür. Nədən? 6-dan, yəni C-dən. C də böyükdür. Nədən? 4-dən, yəni ki A-dan. Deməli, B böyükdür C-dən, C də böyükdür A-dan. Doğru cavab B bəndidir. B yazanlara halaldır. Doğru yazmışsınız. Ümid edirəm ki, bu izahda sizə tam aydın oldu. Cavabı 2 də götürsəydik, bütün qismətlərin cavabını 2 də götürsəydik, yenə də eyni nəticəni alacaqdır. İndi bunun qısa qaydasını sizə deyəcəm. Qızıl qaydadır. Bunu qeyd eləyin ki, yadda qalsın. Baxın, bu cür tapşırıqlar verildikdə nə etməlisiniz? Yadda saxlayın ki, bölmə əməlində, çıxma əməlində böyüyün yanındakı böyük olur, kiçiyin yanındakı kiçik olur. Yaxşı, burada ən böyük ədəd hansıdır? 9. Deməli, 9-un yanındakı böyükdür. B ən böyüdür. B böyükdür. Yaxşı, geridə qalanlar içərisində ən böyük ədəd hansıdır? Geridə qalan A böl 4-dür, bir də C böl 6-dır. Bunların içərisində ən böyük ədəd hansıdır? 6. Deməli, 6-nın yanındakı C növbəti böyük olan dəyişəndir. C böyükdür. Nədən? Geridə qaldı A, A-dan. Bitdi. Deməli, B böyükdür. C-dən C də böyükdür A-dan. Bölmədə, çıxmada böyüyün yanındakı böyük olur, kiçiyin yanındakı kiçik olur. Bu qızıl qaydanı qeyd eləyin. Yaxşı. Keçirik növbəti suala. Sual 16. Buyurun. Görək kimlər doğru yazacaq. Bunun həllini də yazarsınız. Mənə maraqlıdır ki, bu sualın həllini siz necə edəcəksiniz? Yeni qoşulanlar, videonu like etməyi və video izah kanalda paylaşıldıqdan sonra koment yazmağı, həmçinin videonu paylaşmağı da unutmayın. Çünki bir çox insan baxıb bu sualların izahından yararlana bilər. Aha, cavabları görürəm. Maşallah, sürətli işləyirsiniz. Xoşum gəlir. Yaxşı, izaha başlayıram. Görək doğru cavab nədir? Deyir ki, 9'da 4 hissəsinin 10'da 3 hissəsi 60 olan ədədin 3 mislinin rəqəmləri cəmini tapın. Tələsmirəm.
9'da 4 hissəsinin 10'da 3 hissəsi. 9'da 4'ün 10'da 3 hissəsi neçədir ki? Gəlin tapaq. Ədədin hissəsini tapanda nə edirdik? Ədədi hissə göstərən kəsrə vururduq. Deməli, 9'da 4'ü vuracağıq hissə göstərən kəsrə. 9'da 4 hissəsinin 10'da 3 hissəsini tapmırıq. Deməli, 10'da 3'ə vuracağıq. Bitti. Aha. Kəsri kəsrə vuranda məxrəci məxrəcə vururlar. Məxrəcdə yazırlar. Surəti surətə vurub surətdə yazırlar. Və ixtisar varsa ixtisar aparırlar. 3 ilə 9 3-ə bölünür. 3-ə ixtisar gedir. 3-ü 3-ə böləndə 1 edir. 9-u 3-ə böləndə 3 edir. 4 ilə də 10 2-yə ixtisar gedir. 4-ü 2-yə böləndə 2 edir. 10-u 2-yə böləndə 5 edir. Məxrəcdə 3 vur 5, yəni 15 qaldı. Surətdə 2 vur 1, yəni 2 qaldı. Deməli, 9-da 4 hissəsinin 10-da 3 hissəsi neçə imiş? 15-də 2 imiş. 2 imiş. Biz nə etməliyik? 15-də 2 hissəsi 60 olan ədədi axtarmalıyıq. 15-də 2 hissəsi 60 olan ədəd. Bir ədəd var. Həmin ədədin 15-də 2 hissəsini tapanda 60 edir. Deməli, biz hissəyə görə ədədi axtaracağıq. Çünki ədəd yoxdur, ədədin hissəsi verilib. Onda biz hissəyə görə ədədi tapmalıyıq. Hissəyə görə ədədi tapanda verilmiş ədədi, yəni 60-ı hissə göstərən kəsrə bölürük. Yəni 15-də 2-yə bölürük. Və öyrənmişik ki, kəsrə bölmə zamanı bölünəni olduğu kimi saxlayıb bölənin tərsinə vurursunuz. Yəni 2-də 15-ə vurursunuz. Bu da o deməkdir ki, 60-ı məxrəcə böl, surətə vur və yaxud surətə vur, daha sonra məxrəcə böl. Fərqi yoxdur. 60-ı böləcəyik 2-yə. Eləyəcək 30. 30'u da 15'e vurduqda en yaxşısı yazdım. 60 böl 2 vur 15. 60'ı 2'ye bölürük. 30 edir. 30'u da 15'e vurduqda edir 450. Deməli, ədəd 450'dir. Deyir ki, bu ədədin, yəni 450'nin 3 mislinin. 3 misli dediği üçün nə etməliyəm? Təbii ki, 450'ni 3 dəfə artırmalıyam. Yəni ki, 3'e vurmalıyam. Edəcək 1350. Deməli, 3 mislinin rəqəmləri cəmini tapmalısınız. Yəni, bu rəqəmləri nə etməlisiniz? Toplamalısınız. 1 üstə gəl 3, üstə gəl 5, üstə gəl 0. 1 ilə 3, 4. 4-ün üstünə 5 gələndə 9 edir. 9-un da üstünə 0 gələndə 9 edir. Doğru cavab D bəndidir. Bəli, burada həlli yazanlar da var. Əla, doğru yazmışsınız. Düzgün cavab D bəndidir. Tam istədiyim kimi. Əlasız. Halaldır sizə. Səhv cavabı yazanlar da var. Onlar da mütləq baxsınlar. Bir daha bu izahı izləsinlər. Yaxşı. Keçirik növbəti 17-ci suala. Buyurun. Hater məsələsi. Bilirəm, çox sevirsiniz bunu. Cavablar gəlir artıq. A yazanlar var. A yazmışsınız. Əksəriyyətiniz A yazırsınız. D cavabını gördüm burada. Baxarıq görək. Bəlkə də D-dir, bilmirəm. Həll eləyəcəm. Mənə də məlum olacaq doğru cavab. Yaxşı. Deyir, kater çayın axını ilə 6 saatda 180 km yol gedir. Çayın axınına qarşı isə 4 saatda 96 km yol gedir. Buna görə kater göldə 3 saatda neçə km yol gedir? Yaxşı. Kater necə gedir? Çayın axını ilə gedir. Çayın axını ilə 6 saatda 180 km yol gedir. Deməli, gedilən yol 180-dir.
Neçə saat gedir? 6 saat gedir. T de beraberdir 6 saatda. Yaxşı sual verirəm ki, burada nə məlumdur? Yol var, zaman var. Nə yoxdur? Bizə məlum olmayan nədir? Surət. Düzdür? Biz surəti tapmaq üçün nə etməliyik? Təbii ki, gedilən yolu 180-i bölməliyik zamana, yəni 6-ya. Sual verirəm ki, 180-i 6-ya böldükdən sonra hansı surəti tapacaqsınız? Katir. Çayın axını ilə getdiyi üçün təbii ki, axın ilə olan surəti tapacaqsınız. Bitti. Gedilən yolu bölürük zamanı edir 30 kilometr böl saat. Yəni axın ilə sürət 30 kilometr böl saat. Bunu tapdıq. Deyir ki, çayın axınına qarşı isə 4 saatda 96 kilometr yol gedir. Neçə kilometr yol gedir? 96 kilometr S bərabərdir 96 kilometre. Neçə saatda gedir? 4 saatda gedir. T bərabərdir 4 saatda. Yaxşı. Burada yol var, zaman var, bircə sürət yoxdur. Biz de öyrənmişik ki, sürət məsələlərinə sürəti tapmaq üçün gedilən yolu zamana bölmək lazımdır. 96-nı böləcəyik 4-ə və sürəti tapacağıq. Hansı sürəti? Bu sualı həmişə verin. Axına qarşı getdiyi üçün axına qarşı olan sürəti, yəni V əksi tapacaqsınız. Yaxşı. Tez 96-nı bölürəm 4-ə, eləyir 24 kilometr böl saat. İndi bizə deyir ki, buna görə katir göldə 3 saatda neçə kilometr yol gedir? Baxın, zaman var. Bizdən gedilən yol soruşulur. Yolu tapmaq üçün nə etməliyik? Yolu tapmaq üçün sürəti zamana vurmalıyıq. Düzdür? Baxın, katir göldə gedəcək. Düzdürmü? Göldə gedəcəksə, burada çayın sürəti var mı? Göl durğun sudur da. Göldə su hərəkət eləmir ki, katir öz gücünə gedir. Öz sürəti nədirsə, həmin sürətlə gedir. Deməli, biz katir göldə getdiyi üçün, 3 saat hərəkət etdiyi üçün katirin öz sürətini tapmalıyıq. Yaxşı, katirin öz sürətini tapmaq üçün dünənki canlıda da demişdim. Bir daha da qeyd edirəm ki, axın ilə olan sürətlə axına qarşı olan sürəti toplayıb ikiyə bölmək lazımdır. Axın ilə sürət 30'dur, axına qarşı olan sürət 24'tür. Bunları toplayıb böləcəyik 2'ye. 30 ile 24'ü topladıqda 54 edir. Ve 54 de 2'ye böldükdə 27 kilometr böl saat edir. Deməli, katerin sürəti 27 kilometr böl saatdir. İndi göldə 3 saatda getdiyi yolu tapaq. T bərabərdir 3 saatda. Katerin sürəti V kater 27'dir. Gedilən yolu tapmaq üçün nə etməliyəm? Zamanı surətə vurmalıyam. Yəni 3'ü 27'ye vurmalıyam. Bu da edəcək 81 kilometr. 81 yazanlar var idi. Görmüşdüm. Əlasız, doğru tapmışsınız. Diqqətlə həll etmişsiniz. Doğru cavab A bəndidir. Səhv çıxanımız var. Mexaniki səhvlik olub. Həllini yazanlar əlasız. Çox sevirəm. Yəni cavabı yazanda həllini də yazırsınız. Onda daha çox qürur duyuram sizinlə. Əlasız. Afərin sizə. Hər birinizə afərin. Keçirik növbəti sualı. Yəni 18-ə. Buyurun. Maraqlı suallardan biri. Bir-bir vurmağa ehtiyac yox da. İndi kalkulyatoru götürüb bir-bir vurub tapşırığı həll eləməyə çalışacaq. Amma daha asan qaydası var. Canlıya yeni qoşulanlar, görürəm ki sayımız artıb, əla. Canlıya yeni qoşulanlar, videonu like etməyi, koment yazmağı, həmçinin videonu paylaşmağı unutmayın. Paylaşaq ki, hər kəsə dəstək olaq. Bacardığımız qədər hər kəsə dəstək olmalıyıq. Su içim, sonra baxacağım cavablarınıza. Aramızda yəqin ki, müəllimlər var. Və yəqin ki, sabah imtihan verənlər də var. Hər birinizə bolluca uğurlar arzulayıram. İnşallah yaxşı olacaq. Əmin olun ki, rahat yazacaqsınız. Yəni ixtisasdan qorxmayın, rahatdır.
Elə həmçinin kurikulum da rahat olacaq. Dediyiniz nəticəni toplaya biləcəksiniz inşallah. Sadəcə diqqət tələb edən suallar olur. Açar sözlər var. Onlara fikir verməlisiniz. Bəzən görürük ki, çox sadə sualdır, amma diqqətsizlik eləyib onu səhv eləyirik. Məndə də olur elə hallar. Çalışın, sabahları eləməyin belə. Aha, baxaq görək doğru cavab nədir? Deməli, burada C yazanlar var. Necə paylaşmaq olar videonu? Hazırda canlı kimi paylaş hissəsi var orada. Üzərinə vurursunuz. Çatı X-dəyin. Videonun altında paylaşın yazılıb. Onun üzərinə vurub paylaşa bilərsiniz. Və yaxud video yükləndikdən sonra canlı bitəcək, video yüklənəcək, ondan sonra da paylaşa bilərsiniz. Hazır videoda paylaşacaqsınız. Yaxşı, baxaq suala. Deməli, bu sualı həll etməyin asan qaydası necədir? Baxın, deyir, bu hasilinin 20-yə bölünməsindən alınan qalıqın rəqəmləri cəmini tapın. Deməli, baxın, burada nəyə diqqət eləməliyik? 20-yə bölünmə deyil, bölən 20-dir. Burada nə var? 4 vur 5 vuruğu var. 4 vur 5 nə deməkdir? 20 deməkdir. Də 20, 20-yə tam bölündüyü üçün. Yəni, bu vurma hissəsində 4 vur 5 vuruğu olduğu üçün, yəni 20-nin özü olduğu üçün, 20, 20-yə tam bölündüyü üçün, deməli, baxın, bu da 20-yə tam bölünəcək. Çünki artıq başa düşürəm ki, bunun içində 4 vur 5 var və geridə nə qalacaq? 13 qalacaq. Və 13, 20-dən kiçik olduğu üçün 13, 20-yə bölünməyəcək. Elə qalıq da 13-ün özü olacaq. Bunun rəqəmləri cəmdə neçə olacaq? 1-lə 3-ü toplayacaqsınız, edəcək 4. Bu qədər sadə. Doğru cavab C bəndidir. Toplayıb, yəni ki, bunu həll edib, bu misalı, bu əməli həll edib, 20-yə bölüb cavabı tapa bilərsiniz. Amma bəzən olacaq ki, əməl çox böyük veriləcək, onda diqqət edin. Baxın, görün, vurma hissəsində bölənə bölünəcək vuruq varmı, ədəd varmı? Bəli, 4 vur 5 hasili 20-dir. 20 də 20-yə tam bölündüyü üçün, deməli, bu hasil mütləq şəkildə 20-yə tam bölünəcək və geridə 13 qalıq qalacaq. Bu qalığın cəmi də 4 edəcək. Aha. Keçirik növbəti suala. 19-cu sualdayıq, səhv eləmirəmsə. Buyurun. Asan suallardan biridir. Cavabları görürəm. 400 yazan var. D cavabını görürəm hələ ki. İndi izah eləyəcəm. Çox rahat, asan sualdır. Görək, doğru cavab nədir? Deyir, sürəti 72 km bölü saat olan bir avtomobil 20 saniyəyə neçə metr yol gedər? Nəyi soruşur? 20 saniyəyə gedəcəyi yolu soruşur. Amma 20 saniyəyə gedəcək yolu soruşur. Amma diqqət etsəz görərsiniz ki, burada sürəti kilometr bölü saatla veriblər. Onda biz nə etməliyik? 72 kilometr
Bölsadı çevirmeliyik metr böl saniyeye. Bunun için ne edecek? Bakın biz kilometr saatten metr böl saniyeye geçirik. Yani büyük ölçü vahidinden küçük ölçü vahidine geçirik. Büyükten küçüğe geçende vururduk. Demeli 72'ni vuracağız. Göre neye vuracağız? Kesir xəttini çektim. Kilometri metre çevirmirik. Bir kilometre neçə metrdir? 1000 metr. Surete yazacağım 1000. Saatı da saniyeye çeviririk. Bir saat neçə saniyedir? 3600 saniye. Məxrəcə də yazıram 3600 saniye. Buradaki bu ədədlərin sonundaki 2 sıfırlar getdi. Geride 36 ve 10 kaldı. 10 ile 36'ını da 2'ye bölürəm. 10'u 2'ye bölürəm 5 edir. 36'ını 2'ye bölürəm 18 edir. Nə qaldı? 72 vur 18'də 5 kaldı. Baxın. Qayda çıxır buradan, qızıl qayda. Kilometr böl saatdan metr böl saniyəyə keçmək üçün siz 18'də 5'ə vurmalısınız. 18'də 5'in də necə yarandığını baxın, mən burada sizə izah elədim. Ona görə birinci uzun şəkildə izah elədim. Daha sonra qaydanı verdim ki, qayda yadınızda qalsın. Yaxşı. İndi 72 vur 18'də 5. Nə edəcəm? 72'ni məxrəcə bölüb surətə vuracağım. 72'ni 18'də böləndə 4 edir. 4'ü 5'ə vuranda 20 edir. Deməli 72 kilometr böl saat 20 metr böl saniyə deməkdir. Yaxşı. İndi surətimiz məlumdur və zamanımız da var. Gedilən yolu tapmalıyıq. Bunun için ne etməliyik? Təbii ki, sureti, yəni 20 metr böl saniyəni vurmalıyıq zamana, yəni 20 saniyəyə. Bu da edəcək 400 metr. Deməli, 20 saniyəyə 400 metr yol gedər. Doğru cavab D bəndidir. D yazmışsınız, ancaq D cavablarını gördüm. Əla, sevindiricidir. Bir dənə C cavabı var idi. Daha doğrusu 2 dənə. Həmin şəxslər də yəqin ki, səhvlərinə diqqətlə baxarlar. Keçirin növbəti 20-ci suala. Buyurun. Çox maraqlı suallardan biri, diqqət tələb edən suallardan biri, sertifikasiya imtahanında, yəni sertifikasiya imtahanı ilə bağlı paylaşılan sınaqda da bu tip sual var idi. Ona görə təzədən saldım ki, yəni diqqətli olasınız, həll edəsiniz. Aha, bir cevap geldi. 48. Ölçüler aydın görsənmir, onda böyük-böyük yazacağım. Baxın, bu 8 cm'dir. Ya da belə eləyək də, şəkli böyüdək. Bir dəqiqə. Buyurun. İndi yəqin ki, aydın görsənir. Yaxşı, baxaq görək doğru cevap nədir? Siz də ancaq D yazmışsınız. Ancaq D'lər görürəm burada. Deyir ki, nə et? Perimetri tap. Perimetri tapmaq üçün nə etməliyik? Verilmiş fiqurun ətrafındakı tərəflərin uzunluqları cəmini tapmalıyıq. Başlayaq. Neçə santimetrdir bura? 8 santimetr. Üstə gəl. Bura 8 santimetrdirsə, qarşı tərəfi də nə olacaq? 8 santimetr olacaq. Deməli, burada 8 santimetr. Gəl 8 santimetr. Əla. İndi baxın. Neçə santimetrdir? Biz ətrafındakı tərəflərin uzunluqları cəmini tapırıq da. Bura 2 santimetrdir. Sonra. Bəs yaxşı, bura neçə santimetr olacaq? Bura 2 santimetrdirsə, təbii ki, burada 2 santimetr olacaq. Gəl 2 santimetr. Sonra. Baxırıq, 5 santimetrdir. Deməli, qarşı tərəfi də nədir? 5 santimetrdir. Yəni, 2 dənə 5 var burada. Üstə gəl, 2 dənə 5 santimetr.
Üste gel. Bura neçe santimetirdi? 7 santimetirdi. 7 santimetir. Ve düşünürüm ki cəmi bilene tərəf kaldı ve onun ölçüsünü bilmirəm. Necə tapacağım? Çok asan. Baxın bu nədir? Düşünmək lazımdır. Bir bu hissədə düşünmək lazımdır. Görmək lazımdır daha doğrusu. Baxın, mən düşünürəm ki, əgər mən bunu yuxarı qaldırıb bura belə birləşdirsəm, onda bir düz bucaqlı alınacaq. Düz bucağının qarşı tərəfləri də bir-birinə bərabərdir, düzdür? Bura 7 santimetr olacaq, bura 2 santimetr, bura da 2 santimetr. Ümumilikdə neçə santimetr edəcək? 2 ilə 2-ni toplayıram, 4. 7-nin də üstünə 4 gəlirəm, edir 11 santimetr. Deməli, bax, bunun qarşı tərəfi, yəni burada ölçüsü yazılmayan tərəf 11 santimetrə bərabər imiş. Deməli, üstə gəl. 11 santimetre. Bitti, topluyoruz. 2 tane 8, 16. 2 tane 4, 2 tane 2, 4. 2 tane 5, 10. Daha sonra 7 ile 11'i topluyorum. Edir 18. 16'nın üstüne 4, 20. 20'nin üstüne 10, 30. 30'un da üstüne 18. Elədi 48 santimetre. 48 yazanlar doğru yazmışsınız. Doğru cevap D bəndidir. Əla. Əla. Bu mövzunda başa düşmüşük, tam mənimsəmişik. Ona görə də hamımız doğru yazmışıq. Keçdik növbəti suala. Buyurun, həndəsə mövzusu ilə bağlı növbəti sual. Görək kimlər doğru yazacaq. Son 5 sual. Sayımız artdı yenə. Videoya yeni qoşulanlar, videonu like etməyi, paylaşmağı unutmayın. Aha. Yaxşı, izaha baxaq, görək doğru cavab nədir? Telegram kanalı var. Link şəklində bu videonun altında paylaşaram, daxil olarsınız. 2x2.az yazın. Telegram kanalının adı belədir. Deyir ki, kvadratın perimetri 36 cm-dir. Sahəsi bu kvadratın sahəsindən 24 kvadrat cm çox olan düzbucaqlının uzunluğu 21 cm-dir. Buna görə düzbucaqlının perimetri neçə santimetr olar? Deməli, kvadratın perimetri 36 santimetrdir. Bir dənə kvadrat var bu şəkildə və perimetri nədir? 36 santimetrdir. Biz də bilirik ki, kvadratın 4 dənə bərabər tərəfi var. 4 dənə bərabər tərəfin cəmi 36 edib. Onda bir dənə tərəf tapmaq üçün mən nə edərəm? Təbii ki, 36-nı bölərəm 4-ə. Eləyər 9 santimetr. Deməli, kvadratın tərəfi 9 santimetrdir. Deyir, sahəsi bu kvadratın sahəsindən 24 kvadrat santimetr çox olan düzbucaqlı. Deməli, bir düzbucaqlı var bu şəkildə və bu düzbucaqlının sahəsi kvadratın sahəsindən çoxdur. Siz kvadratın sahəsini tapmışsınız ki, düzbucaqlının sahəsini tapasınız. Xeyr, ona görə əvvəlcə kvadratın sahəsini tapıram. Kvadratın sahəsini tapmaq üçün A kvadratı düsturundan istifadə edirəm. Yəni, A-nı A-ya vururam. Yazaq, S bərabərdir 9 santimetr, vur 9 santimetr. Edəcək 81 kvadrat santimetr. Bu oldu kvadratın sahəsi. Düzbucaqlının sahəsi kvadratın sahəsindən çoxdur. Nə qədər? 24 kvadrat santimetr. Onda düzbucaqlının sahəsini tapmaq üçün kvadratın sahəsini, yəni 81 kvadrat santimetri, 24 kvadrat santimetr artırmalıyıq. Bu da edəcək 105 kvadrat santimetr. Başa düşdük ki, düzbucaqlının sahəsi 105 kvadrat santimetrdir. Deyir ki, bu düzbucaqlının uzunluğu 21 santimetrdir. Uzunluğuna yazıram 21 santimetr. Bəs bu düzbucaqlının eni nədir? Bilmirəm, x-dir. Yaxşı, bəs enini necə tapacağım? Axı, mən bilirəm düzbucaqlının sahəsi 105 kvadrat santimetrdir. Və düzbucaqlının sahəsini tapmaq üçün nə edirdik? Enini uzunluğuna vururduq. Yəni, x-ı vururuq 21-ə, yəni 21 santimetrə edir 105 kvadrat santimetr. İndi x-ı tapmaq üçün mən nə edərəm? Təbii ki, 105-i 21-ə bölərəm. Bu da edəcək 5 santimetr. Yəni, bu düzbucaqlının eni 5 santimetrdir.
Bizdən nəyi soruşur? Deyir ki, düz bucağının perimetri neçə santimetr olar? Düz bucağının perimetrini tapmaq üçün onun uzunluğu ilə enini toplamaq lazımdır və alınan nəticəni 2-yə vurmaq lazımdır. Bunları öyrənmişik. 21 ilə 5-i topladıqda 26 edir və 26-nı da 2-yə vurduqda eləyəcək 52 santimetr. Bu düz bucağının perimetri 52 santimetrdir. Yəni E bəndidir. Baxaq görək E yazanlar var mı aramızda? Bəli, bəli. E yazanlar var. Doğru yazmışsınız. Salalı sizə. Geçirik növbəti suala. 22-ci sual. Aha. Diqqətli olaq, bu suallar maraqlı suallardan biridir. Aşağı siniflərdən bu tip suallar işləmişik. Ona görə diqqətli olub doğru həll etməyə çalışmalıyıq. Əgər video izah xoşunuza gəlirsə, həqiqətən izahı bəyənirsinizsə, like edə bilərsiniz, komment yaza bilərsiniz. Yəni, bunu da qeyd edim. Cavabları gözləyirəm. Türkan Musayev, nə edirsiniz? Başa düşmədim. Çox sağ olun. Bəyəndiyiniz üçün çox şadım. Aha, cavablar gəlir artıq. A yazan var, E yazan var. Kursumuz haqqında, dərslərimiz haqqında ətraflı məlumat toplamaq üçün bir daha qeyd edirəm 077 325 70 77 nömrəsinə yazmalısınız. Çətin deyil, sabah səhər inşallah bu nömrəyə yazın. Ətraflı məlumat toplayacaqsınız. Sizə geniş məlumat veriləcək. Bütün suallarınıza cavab veriləcək. Narahat olmayın. Keçək sualın izahına. Baxın. Əla. Onda sinif testlərini də işləyin mütləq. Deməli, Namazovu, daha sonra Dimin testini. Bunları mütləq işləyin. Daha çox irəli gedəcəksiniz. Yaxşı. İzah verirəm. Cavablarınızı gördüyümə görə artıq izahı verə bilərəm. Satıcı mağazadakı meyvənin hər kiloqramını 60 qəpikdən satarsa 8 manat zərər edər. 80 qəpikdən satarsa 12 manat qazanar. Mağazada neçə kiloqram meyvə var? Mağazada neçə kiloqram meyvə var? Bilmirik. Nə siz bilirsiniz, nə də mən. Bilmədiyim üçün X yazıram. Deyir ki, satıcı mağazadakı meyvənin, yəni X-ın, hər kiloqramını 60 qəpikdən satarsa 8 manat zərər edər. Bir dəqiqə, X qədər meyvə var. 60 qəpikdən satırsa nə qədər pul əldə edər? Məsələn, 5 kiloqram meyvə var. 80 qəpikdən satıramsa, 5 dənə 80 deməkdir də bu. Yəni, hər kiloqramı 80 qəpikdirsə, 5-i vuracaq 80-ə və 5 kiloqramının qiymətini tapacaq. Düzdür. İndi nə edib?
X kilogram meyve var, 60 qəpikdən satırsa, qiyməti tapmaq üçün X-i vuracağıq. Yəni, çəkini vuracağıq 1 kilogramın qiymətini, yəni 60-ı eləyəcək 60X. Deyir, bu zaman 8 manat zərər edəcək. 8 manat zərər eləyirsə, deməli satıcı 8 manat zərər eləyibsə, yəni 8 manat qazanmayıb, əksinə uduzub. Yaxşı, demək 8 manat zərər eləyib, yəni uduzub, öz cibindən verib, belə deyək, öz cibindən xərcləyib. Onda biz başa düşürük ki, bu 60x-ı 8 manat artırsaq, bu zaman meyvənin qiymətini taparıq, düzdür. Keçirik növbətiyə, deyir 80 qəpikdən satarsa, 80 qəpikdən satarsa, bu zaman 80x pul vermiş olur. Və deyir bu zaman 12 manat qazanar, yəni 80 qəpikdən satırsa, X kilogram meyvənin ümumi qiyməti 80x olur və 12 manat qazanır. Yəni bu 80x-dən 12 manat ona xeyir gəlir. Onda 80x-dən 12 manatı, yəni xeyri çıxsan, bu zaman meyvənin həqiqi qiymətini taparam. Əla. Bu qiymətlər də bir-birinə nə olacaq? Bərabər olacaq. İndi nə edəcək? 60x-i keçirəcək bərabərin sağına və çıx 12 manatı keçirəcək bərabərin soluna. 8 üstə gəl 12 manat. Bərabərdir 80x çıx 60x-a. 8 manatla 12 manatı topladıqda 20 manat edir və 80x-dən 60x-a çıxdıqda eləyəcək 20x. X-i tapmaq üçün də nə edərəm? Təbii ki, 20-ni 20-yə bölərəm. Bu da edəcək 1 manat. Yaxşı, 1 manat da nə deməkdir? 100 qəpik deməkdir. Deməli, daha doğrusu 1 manat yox, özür istəyirəm. Dəqiqə. Təzdən yazacağım bu hissəni. Tüm yayındı. Bərabər yazaq. 80x-dan çıxacağıq 60x-a. 8 manatla 12 manatı topluyuruq, edir 20 manat. Bərabərdir. 80x-dan 60x-ı çıxırıq, eləyir. Deməli, 20x. Düzdür. 20 manatı da çevirsək qəpiyə neçə eləyəcək? 1 manat 100 qəpikdir. 20 manat da 20-ni vuracağıq. 100-ə eləyəcək 2000 qəpik. Bərabərdir 20x-a. X-i tapmaq üçün də 2000-i 20-yə böləcəyik, edəcək 100. X nə idi? Bayaq da düz yazmışdım. Elə bildim, səhv həll eləmişəm, amma düz həll eləmişəm. X nə idi? Biz X nəyə demişdik? X meyvənin çəkisinə demişdik. Deməli, bu mağazada neçə kiloqram meyvə var? 100 kiloqram meyvə var. Doğru cavab A bəndidir. Mən də elə bildim, birinci səhv həll elədim. Sonra baxdım ki, düz həll eləmişəm. Keçirik növbəti suala. Dəqiqə, 22-ni bitirdik. 23-cü suala baxırıq. Çox az qaldı. Bilirəm, siz də yorulmuşsunuz. Mən də yorulmuşam deyəsən, amma eybi yox. Az qalıb bitirdik. Buyurun, 23-cü sual. Asan suallardan biridir. Buradayam, gözləyirəm. Cavablarınıza baxacağım indi. Aha, müxtəlif cavablar var. Müxtəlif demi? Yox. Bir nəfər B yazıb, digərləri C yazıb. Baxaq görək doğru cavab nədir? Deyir, su ilə dolu qabın su ilə birlikdə kütləsi 44 kiloqramdır.
Suyun 5'te 3 sesini boşalttıktan sonra kabın galan su ile çekisi birlikte 20 kilogram oldu. Buna göre boş kabın çekisini tapın. Su ile dolu kabın su ile birlikte kütlesi 44 kilogramdı. Suyun 5'te 3 hissesini boşalttıktan sonra kabın galan su ile birlikte çekisi 20 kilogram olup. Ne edibler? Evvelce başa düşürüm ki kap su ile tam doludur ve tam dolu olanda kapla su birlikte 44 olur. Yaxşı. Sonra ne ediblər? 5'ten 3 hissəsini. 5'te 3 hissəsini ne ediblər? Boşaldıblar. Ve neticede kabın su ile kalan, daha doğrusu kabın kalan su ile birlikte çekisi 20 kilogram olub. Ben düşünürüm ki 44'ten görəsən ne kadar boşalttılar ki, burada kabla suyun çekisi bir yerdədir de. Burada sudan ne kadar boşaldıblar ki, neticede 20 kilogram kalıp. Yani yerdə de kabla suyun çekisi kalıp. Tez 44'ten çıxıram 20'ni, edir 24. Deməli boşaldılan budur. Yəni nə qədər su boşaldılıbsa biz onu tapdıq. Yazaq. Əla. Deməli suyun 5'te 3 hissəsini boşaldıblar. 5'te 3 hissəsi 24 imiş. Deməli su neçədir bilmirəm, lakin bilirəm ki 5'te 3 hissəsi boşaldılıb. Yəni 24 boşaldılıb. Deməli biz nə etməliyik? 5'te 3 hissəsi 24 olan ədədi tapmalıyıq. Hissəyə görə ədədi tapanda verilmiş ədədi, yəni 24'ü hissə göstərən kəsrə bölmək lazımdır. Yəni 5'te 3'ə böləcəyik. Bu zamanda, yəni kəsrə bölmə zamanı bölünəni olduğu kimi saxlayıb bölənin tərsinə vuracağıq. Yəni 3'te 5'ə vuracağıq. 24'ü məxrəcə böl, surətə vur. 24'ü 3'e bölürəm 8, 8 ile 5'e vururam edir 40. Deməli suyun miqdarı 40'dır. Yəni qab su ilə tam dolu olduqda su 40 olur. Yaxşı. Deyir ki, su ilə birlikdə qabın kütləsi 44 kilogramdır. Qab su ilə tam doludursa suyun miqdarı 40'dır. Çəkisi 40'dır. Və biz 44'dən çıxsaq 40'ı geridə qalacaq 4 kilogram. Bu da nəyi göstərəcək? Qabın çəkisini göstərəcək. Yaxşı. Deməli, qab 4 kilogramdır. Yəni C bəndidir. Bəli, təbii ki, şəkil çəkməklə daha tez həll etmək olar. Baxın, bir şəkil çəkirəm. Başqa yollar da var. Təkcə şəkillə yox, başqa yollar da var. Onunla da həll etmək olar. Bir qabdır, 5 hissədən, 5 bərabər hissədən ibarətdir. Şərtdə verildiyi kimi. Baxın. 5 dənə bərabər hissədən ibarətdir. Və ümumilikdə 44 kiloqramdır. Deyir, 5'te 3 hissəsi boşaldıldıqdan sonra qabın qalan su ilə birlikdə çəkisi 20 kiloqram olur. 5 dənə hissədən 3'ü boşaldılır, geridə qalır 2 hissəsi. Düzdür? Mən düşünürəm ki, əvvəl 44 idi. Nə qədərsə boşaltdılar, qaldı 20. 44'dən 20'ni çıxıram, elədi 24. Deməli, boşaldılan 24'dür. Yəni, baxın, bu 3 hissə, birinci, ikinci və üçüncü. Bu 3 hissə nəyə bərabərdir? 24'ə bərabərdir. Yaxşı mı? Onda bir hissəni tapmaq üçün nə etməliyik? 24'ü bölməliyik bu 3 bərabər hissəyə. Edəcək 8. Bir hissə 8'dirsə, deməli digər hissələrdə nəyə bərabərdir? 8'ə bərabərdir. Onda bu qab neçə litr su tutur? 5 dənə 8. 5'e vuracaq 8'e edəcək 40. Tam dolu olanda 40 olur. Və qabın da öz çəkisini üzərinə əlavə etdikdə edir 44. Deməli biz 44'dən çıxmalıyıq 40'ı, yəni tam suyu və geridə qalacaq 4 kiloqram. Bu 4 kiloqram da olacaq qabın öz çəkisi. Yəni bu yolla da həll etmək olar. Yaxşı, keçirik növbəti suala. Buyurun. Yo, canlı donmur, çünki mən öz telefonumla da daxil olub canlıya baxıram ki, görək donma olur mu, olmur mu? Yox, olmur. Məndə internetdə problem yoxdur. Yəqin ki, sizdə problem var. Bəli, sabah imtahan var. Diqqətli olun.
Nöbeti sualı paylaşmışım. 24. sualdı Seva Halilova. Cevabları göreceğim. Daha sonra özüm izah edeceğim. Ve son bir sualımız kalıp onunla da canlı yekunlaştıracağız. Sonuncu sualımız mühteşem sualdı. Dikkatli olun. 24'ten sonra 25 gelir mühteşem sualdı yani. Yaxşı, baxaq görək doğru cevap nədir? Deyir uşaq saat 21:12-də yatdı. Səhər 07:15-də oyandı. Uşaq neçə saat yatdı? Baxın, biz bilirik ki bir gün neçə saatdir? 24 saatdir, düzdür? Bir gün 24 saatdir. Bu məlumatı qeyd etdim. Uşaq saat neçədə yatıb? 21:12-də yatıb. Fikir verirsinizsə gün tamamlanmayıb. Yəni 24:00 olmayıb. Deməli köhnə gündən, yəni əvvəlki gündən nə qədər yatıb? Tapmaq üçün tez 24 saatdan çıxacaqsınız 21:12-ni. Yaxşı. Və diqqətlə baxsanız görərsiniz ki, dəqiqədən dəqiqə, saatdan saat çıxmalıyıq. Amma burada 00-dan 12 dəqiqəni çıxa bilmərəm axı. Ona görə də 24 saatdan 1 saatı götürürük. Geridə qalır 23 saat. Həmin o 1 saatı dəqiqəyə çeviririk. Eləyir 60 dəqiqə. 23:60-dan çıxacağıq 21:12-ni. Bu da neçə edəcək? 60-dan tez 12-ni çıxırıq. Edir 48 dəqiqə. Və 23 saatdan da 21 saatı çıxırıq. Edir 2 saat. Deməli, əvvəlki gündən 2 saat 48 dəqiqə yatıb. Bəs yeni gündən nə qədər yatıb? Gecəsi necə yəni? Baxın, 24 saatdir bir gün. 24 saat bitdiyidən sonra saat neçə olur? 00:00 olur. Düzdür? 00:00-dan 07:15-ə kimi neçə saat vaxt keçir? Elə 07:15, yəni 7 saat 15 dəqiqə vaxt keçir də. Deməli, yeni gündən də 7 saat 15 dəqiqə yatıb. Ümumilikdə nə qədər yatıb? Əvvəlki gündən 2 saat 48 dəqiqə yatıb, yeni gündən isə 7 saat 15 dəqiqə yatıb. Toplayırıq və ümumilikdə neçə saat yatdığını tapırıq. Saatla saatı dəqiqə ilə dəqiqəni toplamalısınız. Tez 48 dəqiqə ilə 15 dəqiqəni toplayıram. Edir 63 dəqiqə. 2 saatla da 7 dəqiqəni 7 saatı toplayıram. Edir 9 saat. Deməli 9 saat 63 dəqiqə oldu. Və mən bilirəm ki 63 dəqiqənin içində 1 saat, yəni 60 dəqiqə var. Həmin o 60 dəqiqəni çıxıram. 60 dəqiqəni 1 saata çevirirəm. 9 saatin üzərinə gəlirəm, edir 10 saat və 63 dəqiqədən 60 dəqiqəni çıxdığım üçün geridə qalır 3 dəqiqə. Deməli, başa düşdük ki, 10 saat 3 dəqiqə yatıb. Doğru cavab A bəndidir. Əlasız, A yazmışsınız, elə çox olur. Keçirik növbəti sonuncu əjdaha sualımıza. Buyurun, diqqətli olun, həll eləməyə çalışın. Bu sualla da inşallah sağollaşacağıq. Və daha sonra bu video dərs, yəni bu canlı kanalda yüklənəcək. Həmin videonun da altında rəy yazmağı unutmayın. Neçə düz, neçə səhv olduğunu mütləq yazarsınız. 25 sualdan neçəsini düz yazmışsınız, neçəsini səhv yazmışsınız. Bunları qeyd edərsiniz. Və video izahı paylaşmağı da unutmayın. Aha, sonuncu sualdı. Diqqətlə yanaşın. Cavabları gözləyirəm.
Necə tapırsınız bu 92'ni, 72'ni? A yazan var, B, C yazan var. E yazan da var. Şimdi izaha başlayırım ama izah verdiğinden sonra tam aydın olacak. Deyir ki, A ve B məntəqələrindən sürətləri saatda 36 km ve 46 km olan iki avtobus eyni vaxtda qarşı-qarşıya hərəkətə başladılar. Avtobuslar yolun ortasından 10 km kənarda qarşılaşdılar. Buna göre A ve B məntəqələr arasındaki məsafə neçə kilometrdir? Hansı məntəqələr var? A məntəqəsi ve B məntəqəsi var. Sürətləri 36 ve 46 kilometre olan iki avtobus yola düşür. Bakın bu şekilde yola düşür. Necə yola düşürürler? Eyni vaxtda karşı karşıya. Ona göre bu cür ox çektim ki, eyni vaxtda karşı karşıya yola düşürürler. Sürətlerini de qeyd edim. Birinin sürəti 36 kilometre böl saatdir. Digərinin sürəti 46 kilometre böl saatdir. Ve her biri eyni vaxtda yola çıxdığı üçün, eyni vaxtda qarşı qarşıya hərəkət etdiyi üçün her biri eyni qədər yolda olacaq. Yəni her biri 5 saat ya 10 saat ya 3 saat yolda olacaq. Yaxşı, çünki eyni vaxtda tərpəniblər, eyni vaxtda qarşı qarşıya gəliblər. Əla. Deməli zaman her biri üçün eynidir. Fikir verirsinizsə şərtdə zaman verilməyib. Onda zamanı x yazacağım. Qeyd etdim. İndi əsas məsələ nədir? Deyir ki, avtobuslar yolun ortasından 10 kilometr kənarda qarşılaşdılar. Düzdür? Bunlar eyni vaxtda yola çıxıblarsa, məsələn, yolun ortası buradır. Baxın, nöqtə qoydum bura. Yolun ortası buradır. Bunlar eyni vaxtda yola çıxıblarsa, eyni vaxtda qarşı-qarşıya hərəkət ediblərsə, sizcə yolun ortasından 10 kilometr irəlidə olan, sürəti az olan olar, yoxsa sürəti çox olan? Təbii ki, sürəti çox olan olar da. Çünki yolun ortasına qədər yol həmin yoldur. Eynidir, bir-birinə bərabərdir. Yolun yarısı deməkdir, bərabər yollardır. Əgər yolun ortasından 10 kilometr irəlidə görüşüblərsə, deməli bu o deməkdir ki, sürəti çox olan 10 kilometr çox yol gedib. Yaxşı, bunu yadda saxlayırıq və sürəti az olanda 10 kilometr nə gedib? Az gedib. 10 kilometr geçseydi yolun ortasına çatardı. Ama 10 kilometr az gedib, yolun ortasına çata bilmiyib. Bu hissəni ümid edirəm ki, dərk etdiniz. İndi zaman var, sürət var. Gedilən yolları tapaq. A'dan çıxanın sürəti 36 olanın getdiyi yol tapmaq üçün biz nə etməliyik? Təbii ki, sürəti zamana vurmalıyıq. 36-nı x-a vuracaq, edəcək 36x. Və B'den çıxanın sürəti 46 olanın getdiyi yol tapmaq üçün nə etməliyik? Təbii ki, sürəti, yəni 46-nı zamana, yəni x-a vuracaq, eləyəcək 46x. İndi əsas məsələ nədir? Bilirik ki, sürəti az olan yolun ortasına çata bilməyib. Yolun ortasından 10 kilometr irəlidə görüşməyiblər. Sürəti az olan gəlib çatıb bura, 10 kilometr qalıb ki, gəlsin çatsın yolun ortasına. Yaxşı, deməli biz sürəti az olanın getdiyi yolu, yəni 36x-ı 10 kilometr artırsaq, yolun yarısını tapmış olacaq. Yaxşı, indi keçirik B-dən çıxan, sürəti çox olana. Baxın, sürəti çox olan x zaman müddətində yolun ortasından 10 kilometrdə irəliyə gəlir. Deməli, onun yolu, yəni onun getdiyi yol nədirsə, həmin yoldan, yəni 46x-dan, sürəti 46 olanın getdiyi yoldan 10 kilometr geriyə qayıtmalısınız. Niyə geriyə qayıdırsınız? Çünki 10 kilometr geriyə qayıtsınız, yolun ortasını taparsınız. Yaxşı, deməli 46x-dan çıxacaqsınız 10 kilometri və yolun ortasına çatacaqsınız. Yəni yolun yarısını tapacaqsınız. Baxın, hər ikisi yolun yarısını göstərir. Deməli bunlar bir-birinə nədir? Bərabərdir. Bitti, tənliyimiz bundan ibarətdir. İndi bu tənliyi həll edək. 36x-i bərabərin soluna keçirəcəyik. Çıx onu da bərabərin sağına keçirəcəyik. Çıx onu da bərabərin daha doğrusu 36x-i bərabərin sağına, çıx onu bərabərin soluna keçirəcək. Çıx onu da bərabərin soluna keçəndə işarəsi əksinə dəyişəcək, üstə gəl 10 olacaq. Və 36x-i da bərabərin sağına keçirəndə çıx 36x olacaq. Onunla onu topluyuruq, 20-dir. 46x-dan da 36x-i çıxdıqda 10x-edir. X-i tapmaq üçün da 20-ni 10-a böləcəksiniz, edəcək 2. Deməli, x yəni zaman 2-yə bərabərdir. Yəni, neçə saat yolda olublar? 2 saat
yolda olublar. Deyir ki, buna görə A və B məntəqələri arasındakı məsafə neçə kilometrdir? Baxın, biz gedilən yolları tapmışıq, düzdürmü? Gedilən yolları müəyyənləşdirmişik və bilirik ki, 36x üstəgəl 10 yolun yarısını göstərir. Həmçinin 46x çıxılsın 10 da yolun yarısını göstərir. Yolun yarısını tapmaq üçün bunların hər hansısa birində x-in yerində 2 yazıb yolun yarısını tapa bilərik. Gəlin tapaq. 36x üstəgəl 10 bərabərdir. 36-nı vururam x-a, yəni 2-yə, üstünə də 10 əlavə edirəm. 36-nı 2-yə vurduqda eləyəcək 72, üstünə də 10 gəldikdə eləyəcək 82 kilometr. Baxın, bu 82 kilometr yolun yarısıdır. A və B məntəqələri arasındakı məsafə deyil, 82 A-dan yolun ortasına qədər olan məsafədir. Yolun yarısıdır. Bir yarısı 82-dirsə, digər yarısı da 82 olacaq. Deməli, 2 dənə 82-ni toplayırıq və yaxud 2 vur 82 yazıb ümumi yolu tapırıq. Bu da edəcək 164 kilometr. Deməli, A və B məntəqələr arasındakı məsafə 164 kilometrdir. Doğru cavab D bəndidir. D. Bu sualda doğru cavab verən deyəsən yoxdur. 184 tapan var. Amma cavab 164. Ümid edirəm ki, bu sualın izahı sizə aydın oldu. Bu sualın izahını bir də video izah paylaşıldıqdan sonra, kanalda yayınlandıqdan sonra bir də mütləq baxın. Yaxşı, çox maraqlı suallardan biridir. Sadəcə diqqətli olmalıyıq ki, düzgün həll edək. Və bu tip izahlara bir-iki dəfə baxın ki, yadda qalsın. Belə suallar görəndə çaşmayasınız. Yaxşı. Təbii ki, nə haqqım varsa halaldır. Nə edirik ki, sadəcə sizlərə dəstək oluruq. Yaxşı mı? Belə, izahımız bu qədər. Ümid edirəm ki, canlı sizin üçün faydalı oldu. Gecəniz xeyrə. Video kanalda yayınlandıqdan sonra paylaşmağı, like etməyi, koment yazmağı, 25 sualdan neçəsini doğru yazdığınızı qeyd etməyi unutmayın. Yaxşı, gecəniz xeyrə. Yəni də sizi bu smiley-lə yola salıram. Yaxşı. Hələlik sağ olun. Canlılar haqqında da kanalımızda müəyyən məlumatlar paylaşılacaq. Yəni həftənin hansı günləri canlı ola bilər, nələrdən ola bilər, bu haqda məlumatlar da veriləcək. İzləmədə qalın. Yaxşı, gecəniz xeyrə, sağ olun.